Son 3 yılda birinci konseptimizi o da bizim kendilerimizde aldık. Akşamınız hayır olsun. Bu şehirdenin sadık, aziz, mehriban, istekli ve çok qəşəng tamaşaçıları. Hoş gördük hamınızı. Aziz dostlar, 3 illik ayrılıqdan sonra nəhayət səbirsizliklə gözlədiyimiz bu akşam yetişdi. Şükür qovuşturana deyib, gəlin bu akşamı sizin gürültülü alkışlarınızın sedalarıyla açık elan edeyim. İlk olarak sahneye Respublikanın iki halk artisti gelecek. Onların çıkışıyla başlayacağız. Ve halk artistleri halka hizmet eden insanlar olmalıdır. Demek ki halkın artisti elə halkın içinden olan insanlar ola gerek. Beləliklə, xanımlar və cənablar, qarşılayın Respublikanın xalq artistləri Məlikə Əsədova və Niyaməddin Musayev. Hey, la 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 la
olacağım, şeker ben olayım. Ben yanırım, sana çok yalvarırım, eşkinden ben yanırım. Lay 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 lay, gel vefalı yarım, gel gel gülüzlü yarım, gel vefalı yarım, gel gel gülüzlü yarım. Azerbaycan oğluyam, şeker ben oğluyam. Azerbaycan kızıyam, parlayan ulduzuyam. Azerbaycan oğluyam, şeker ben oğluyam. Respublikanın emektar artistleri Rafael İskenderov ve Coşkun Rahimov, lütfen gürültülü alkışlar da karşılayalım onları. Teşekkür ederim size. Çok sağ olun. Güzel çıkış ve başlangıcı için. Bir daha salamlayıram sizi aziz dostlar. Biz oldukça ehemmiyetli bir tarihi yaşayırıq. Ve bu barədə bu şəhərdə heyəti adından mütləq sizinle bölüşməliyəm. Baxın, bugün biz bütöv, tam, Qarabağlı Azərbaycan deyərək öyünürük. Bugün biz müstəqil və bütöv vətənin artıq övladlarıyıq. Başımız dik, alnımız açıq. Bugün sözümüzü dünya eşidir. Bugün dünya bizimlə hesablaşır. Bundan böyük səadət olarmı? Və son qalibiyyət, 44 günlük vətən müharibəsi bizim bir millət olaraq kim olduğumuzu ortaya koydu. Təbii ki, bu zəfərin əldə olunması asanlıqla başa gəlmədi. Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyev başda olmaqla mərd oğullarımızdan ibarət əskər ordusu, bizim şəhid qardaşlarımız, bizim qazilərimiz və xalqın birliyi bu zəfəri, bu vətən müharibəsindəki qalibiyyəti gətirdi bizə. Və biz bu an, bu dəqiqələrdə qəlbimiz fərəhlə və fəxr hissi ilə doludur. Qarşıdan gələn zəfər tariximiz mübarək olsun. Azərbaycan sənə yalnız zəfər tarixi yaraşır. Sən əbədi bir ocaqsan, Azərbaycan. Yaşadıqca yanacaqsan, Azərbaycan. Beşiğin bir ana qoynu, isti, ilıq bir ocaqsan, Azərbaycan. Ruhum mənim, laylam mənim, Azərbaycan. Öz dünyamda dünyam mənim, Azərbaycan. Müqəddəsdir torpağımız, ana vətən. Yerlənəcək bayrağımız, Azərbaycan. Yaşasın vətən deyərək, əziz dostlar, xüsusi diqqətinizi mən bir məqama cəlb etmək istəyirəm. Baxın, bizim hər konsertlərimizdə çox dəyərli, çox hörmətli qazi qardaşlarımız iştirak edir və bugün də onlar zal boyunca əyləşiblər. Mən qazilərimizi yaxşı-yaxşı alqışlamağınızı rica edirəm. Siz şərəf verirsiniz bizə. Baxın, qazilərimiz əyləşib, istər bu mənimlə üzbəyüz olan C sektorində, D sektorində. Ayaq üstə sizi alqışlayır insanlarımız. Baxın, əziz dostlar, siz haqq etdiniz, əziz qazilərimiz. Yaşasın vətən, bu alqışlar qazilərimiz üçün, vətən oğulları üçün, əskər qardaşlarımız üçündür. Daha da gürültülü, daha da ürəkdən. Yaşa vətən, sənə zirvə yaraşır.
sənə yüksəliş yaraşır. Təşəkkür edirik hər birinizə. Çox, çox minnətdarıq əzizlərimiz. Və həqiqətən də bu önəmli tarixdə ki, necə dəstək olduq bir-birimizə. Baxın, bugün bu konsertin baş tutmasında da bizə dəstək olanlar var axı. Mən bu barədə də mütləq sizi məlumatlandırmalıyam. Söhbət Avant Group şirkətindən gedir. Şəhərin yeni və möhtəşəm layihələrindən olan Avant Park təqdim edir konserti. Avant Group şirkətinin yeni layihəsi Avant Park insanlar arasında böyük marağa səbəb olub. Və buna səbəb yaşayış kompleksinin sağlam və rahat həyat tərzini özündə birləşdirən xüsusi konsepsiyasının olmasıdır. Geniş infrastrukturlu və çox funksiyalı şəhərcik konseptini tamamlamaq üçün Avant Park kiçik detallara qədər öncədən düşünüb. Sakinlərin aktiv istirahəti üçün düşünülmüş açıq havada idman meydançası, geniş yaşıllıqlar arasında uşaqlar üçün oyun meydançası, kompleksin perimetri boyunca qaçış və velosiped zolaqları, spa və fitness mərkəzi, böyük üzgüçülük hovuzu sağlam və rahat həyat tərzini təmin edir. Daxili infrastrukturu tamamlamaq üçün 2 mərtəbəli uşaq bağçası, geniş yeraltı avtodayanacaq, kinoteatr və alış-veriş mərkəzi yaşayış kompleksinin sakinlərinə verilir. Daha geniş məlumat üçün siz Ulduz 0241 nömrəsinə zəng edə bilərsiniz. Avant həyatın lozungu bizə yaraşan həyatdır. Siz tamaşaçılarımıza isə hər şeyin ən gözəli yaraşır. Sevdiklərinizlə birgə Avant Parkda sağlam və rahat gələcəyinizdən əmin olun. Yeni yaşam tərzinə, yeni mənzildən başlayın. İdman meydançalarının, velosiped zolaqlarının, spa fitness mərkəzinin və özgüçülük hovuzunun sağlamlığınıza xidmət etdiyi, ailənizin rahatlığı üçün uşaq bağçası və kinoteatrın olduğu yaşayış kompleksində ipoteka və ya faizsiz hissə isə ödəmə imkanı ilə sizin də mənziliniz olsun. Avant Group. Bizə yaraşan həyat. Hə, əziz dostlar, mən bilirəm ki, artıq məqamıdır səhnəciyə keçməyin və siz də səbirsizliklə gözləyirsiniz. Hamınız bilirsiniz ki, bu şəhərdə müxtəlif televiziya proqramlarına hər konsertdə parodiyalar təqdim edir. Və bu axşam sizinlə birlikdə real televiziyasına baxacaq. Mir Şahinin vaxtı deyil, xanımlar və cənablar. Bu şəhərdə Mir Şahinin taxtı. Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Həm bu vaxtınız, həm o vaxtınız, həm olub olmayan vaxtınız. Bugün hər şeydən danışacağıq. Həm yaxşı şeydən, həm pis şeydən, həm də tuxta şeydən. Şey sözü ümumiyyətlə Azərbaycan dilində özündə çox şeyi birləşdirir. Gil sözü kimi. Gil tərkibi tək alüminium, qum, keramzit, karbonat hissələri ilə birləşən maddə deyil. Gil həm də özündə qohum, əqrəba, dost, tanış və s. insanları cəmləşdirən bir sözdür. Məsələn, biri öbürünə deyir ki, dünən Əhməd Gil bizə gəlmişdi. Əhməd kimlə gəlmişdi? Bax, bu sadaladığım qohum, əqrəbə ilə. Azərbaycanda analoğu olmayan bu tip sözlər çoxdur və heç bir dilə də tərcümə olunmur. İndi real televiziyası olaraq, Mir Şahin Gil sizin evə qonaq gəlib. Gil deyəndə mən kimi nəzərdə tuturam? Bəli, yazıçı, siyasətçi, aqil bir insan, idman həvəskarı, fanatı, özü dediyinə görə ən çox söylən deputat Aqil Abbasıdır. Buyursun Aqil. Xoş gördük Aqil müəllim. Sağ olun, xoş gündüz də gördük. Nə var, nə yox? Sağ ol qaqa, hər şey yaxşıdır, salamatçılıqdır, belə yavaş. Başqa nə var, nə yox? Bax, bu ifadə də heç bir dilə tərcümə olunmur. Sən, mən başa düşmədim qaqa, bura... Bax qaqa, qaqa sözü. El oğlu, el qızı, mam oğlu, bu sözlərində heç bir dildə analığı yoxdur. Ümumiyyətlə, elə bax, bu qaqa biz deyəndə, sadə əcəm sadə, qaqa sözünü dünyanın harasında deyirsən deyə, onu hamı qardaş kimi başa düşür. Bax, qaqa, cici, qaqa,
Ama Mamoğlu, Mamoğlu. Yegane ülke ki bizde Bibioğlu'ya Mamoğlu diyor. Bel, bel. Ve senin ebecdadının, senin yedi arka dönenin. Ya, yeke kişisin, sen gelişle sana. Sözlerinin de dünyanın hiçbirinde tercümesi yoktur. Yok, sen yani. Ben sizden razıyım, Agıl Melim. Bu ne yoksa, sen de kimdense razı olarsan. Maladis, maladis. Yaşı, başlayalım. Neden başlayalım, Agıl Melim? Bak, siyasetten de danışabiliriz, deputatlardan da, idmandan da. Gel hele futboldan başlayalım. Yok gaga, gel Tomna'dan başlayalım. Niye? Bak, başın aşağı. Hayır, ben hiç kimin karşısında baş eğmirim. Demirəm, ey baş eğ. Deyirəm, başın aşağı eğ. Bak, yakın dur. Bak, senin saçın qaradı, benim saçım ağ. Bu qıraqdan bakan da bilirsen neye oxşuyur gaga? Niye? Tomna'da ağın birini oxşuyur. Neyse. Dün nədir? Bu bizdə Milli Məclisdə ən bəkkədən zarafat. Buyurun, devam edin. Ne danışayım, nasıl futboldan bacayacağım tabi sahip. Yani o günleri ben Ağdam'a gitmiştim. Aha. Gittim, Ağdam'ı gördüm, bizim futbol yadıma düştü. Niye? Çünkü ne orada hesap yoktu ne burada. Hamısını sıfırdan başlamak lazım. Ben böyle diyerdim. Ümumiyyətlə, bütün sahələrdə olduğu kimi, elə idmanda da pas verməyi bacaraq. Çünkü hansısa futbol komandası birbirine pas vermirsə, neyin yiyir? Pastanır. Bəli. Hamı birbirinin əlindən tutmağı bacarmalı. Bax, məsələn, eşitmişsiniz yəqin ki, indi deyəcəm sənə, Naxçıvan yarlısı, Şərur yarlısı, o hansı ki başlayır, iki saat bitmir, muskantlar da deyir, aycan aycan, toyun vaxtından get. Eşitmişsən yəqin. Sonra Göyçə yarlısı, eşitmişsən. Təbii, təbii. Ha var ki, bizim her rayonun qaqa, özünün yarlısı olacaq. Onda hamı birbirinin əlindən tutmağı bacaracaq. Onda da hamı bir olacaq. Ve onda da her rayonun özünde futbol kulüpleri yaranacak. Başa düşürsen, oradan da güzel bir Azerbaycan futbol yığması yaranacak. Bəli, bəli. Yani sizin teklifinizce biz futbolun inkişafı için bütün rayonlarda yallı kursları açalım. Sen çok yaxşı bilirsen ben ne deyirəm. Ben demek istedim ki, gaga. Hamı birbirinin elinden tutmağı bacarmalıdır. Ne tər ki bunu 2. Qarabağ müharibəsində bacardık ve düşmənin başını əzdik. Bəli, əzdik. Bəli, mən bunu demək istəyirəm. Qaldı ki futbola, qaqa, biz... bax, Azərbaycanın mini futbol klubu var, çempion oldu. Bəli. Biz minini xoşlayırıq. Gəl elə, bax, mini basketbol, mini biatlon, mini üzgüçlük yaradaq, hamısında da qalib gələk. Bak görürsen biz ticarette de minini koşturuyoruz. Magazin kabağına yazırız mini market, alıverip müjdem alıyoruz. O küçük çeşmeliyiz miniye. Ne? Miniye çeşmeliyiz. Bak, neyse. Çok gülmeliyiz. Şimdi ben sana bir sual vereceğim, o sana gülmeli olmayacak. De görün bak kanalların içinde, reytingde birinci, ikinci, üçüncü yerde. Real kanal neçinci yerde? Yok yok, koy sualı böyle vereyim. Real'dır mı senin kanalın reytingde, bütün kanallar içinde bir, iki ya da üçüncü yerde olsun? Bilirsiniz Agıl Məlim, bizim formata göre... Burada bana Məlih Məmməd nağılı danışma. Başa düşürsün. Şimdi başlayasan ki biz səviyyəli kanalıq, biz səviyyəli şeyler görsün. Bana faktlarla danış, qaqa. Bilirsiniz, ümumiyyətlə, bir də, iki də... Kim istese olabilir. Bəli. ATV'də, ARB'də, Xəzər'də olabilir, Space'də olabilir, İctimai'də olabilir, ASTV'də olabilir, istese Mədəniyyət'də olabilir. Bunun ne adiyyatı var? Olabilir. İndi mən sana məsləhət verim. Sən götür kanalının qabağına bir dənə mini real yaz. Hamı başlayacak sabah. Ya da ki Real Madrid. Sanır hamısı sabah. Teklifi göre çok sağ olun, minnettarım size, Agil Məlim. Mənə hamının baxmağı lazım değil. Bilirsiniz, kim lazımdırsa, məni izleyir, baxır. İstər burada, istər Amerika'da, istər Avropa'da. Başa düşdünüz? Geçen növbəti sualınızı. Agil Məlim, 20 ildir ki deputatsız. O kreslodan bezməmişsiniz ki. İndi keçək həmən sualı sana verək ki. Buyurun. Bir neçə ildir ki sən bu kanalın rəhbərisən. Bu kreslodan bezməmsən. Heç vaxt ağırlar, nə danışırsın? Bax, bu kresloya oturduqca insanın məhəbbəti artır. Nə danışırsan?
Ben derdim ki bu kreslonun özü bir eşkti eşk. Neter mecnun eşkine, neter mecnun eşkine sadık olup ben de onam. Neter Ferhat eşkine, neter Ferhat eşkine sadık olup ben de onam. Nece mecnun eşkine, nece mecnun eşkine sadık olup ben de ona. Nece Ferhat eşkine, nece Ferhat eşkine sadık olup ben de ona. Eşk yani bakmaktan ona doymayasan, eşk yani heç vaxt onu tək qoymayasan, eşk yani qəlbimdən uzaq olmayasan sən. Eşk yani baxmaqdan ona doymayasan, eşk yani heç vaxt onu tək qoymayasan, eşk yani qəlbimdən uzaq olmayasan sən. Eşk yani her derdime derman olasan, eşk yani her gün ona kurban olasan, eşk yani ömrümdeki her an olasan sen. Eşk yani her derdime derman olasan, eşk yani her gün ona kurban olasan, eşk yani ömrümdeki her an olasan sen. Şimdi bildin. Eşk de o, eşk. Bəli, bəli. Bağırınızı töktünüz. Sucadı yine. Aqil müəllim. Bəli. Deçeyli deputatsız onu bilirik. Bəli. Geçen növbəti sual. Aqil müəllim, istəyərdiniz mi? Dübarə deputatların maaşı qalsın. Bilirsən, qaqa, sana bir söz deyim. Azərbaycanda minimal əmək haqqı 300 manatdır. Bu mənə və mənim kimi bəzi deputatlar var ki, belə yox, belə bəzdir. Amma deputat var ki, onun elə tək ayda evinin, bağının işıq pulusu 3000 manat edir. Qətər dolansın. Göründü bunun evi. Nə boydadır ki? Bəli. Tək enerjiyə. Bəli. Tək işığa? Bəli. 3000 manat pul verir. Bəli. Bağı var. Nə bilim, obyekti var. Bağdır. Evi var. Elə belə bağdır. Bəli. Bəli. Haradasa 6-7 sot. Bunun hasarının sot deyirəmi, hektar. Bəli, bəli. Öz bağımda işləyir. Onun işıqlandırılması, şam ağaclarının dibinin işıqlandırılması, lampalar, baseynin işıqlandırılması, onların işte qızdırılması, saunanın qızdırılması. Buna mənə elə gəlir ki, Aqil müəllim, 3000 də bəs eləməz. Bəli, hələ dam deyəcəm sağ. Deputat var ki, İsveçrədən özünə yekəbaş itlərdən gətirir. Bəli, bilirəm. Sevdirlərdir, nədir onunla? Eləsi də var ki, Sibirdən xaski iti gətirir, özü bağında saxlayır. Bəli, bəli. Bu itlər də bildiyin kimi, isti şəraitdə yaşaya bilmirlər. Bunlar mütləq bura gələndə kondisioneri bir yerdə yaşamalılar. Ona görə də onların putqalarında, damında kondisioner işləyir, gecə gündüz. İndi sən nə deyirsən? Gecə gündüz millətin qulluğunda duran bu deputat. Hansısa bir küçüyə görə öz reputasiyasını aşarsan. Olmaz. Olmaz. Bizdə onlar həmən o kondisionerlər pulsuz işləmir. Bəli, hava ilə işləmir. Havayı da işləmir. Toplan işləyir. Bəli. Onun üçün də qanuna görə, qanuna əsasən, heç bir deputat bizneslən məşğul olmamalıdır. Amma bütün bu xərcləri nəzərə alaraq, aha, neyin yiyir? Bizneslən məşğul olur. Kimdir? Amma açdığı holdinglərin adını bilirsiniz kimə uyur? Yox. Qaynının baldızının adına. Kimi deyirsən, nə başlasın? Məsəl üçün, biri açır holding, baldızının qaynının oğlunun adına qoyur. Güyə siz uşaqsınız, yaxın durun. Sən deyir ki... Mən də deyirəm, niyə bu tüm mabinləri tutdular buna dəymədi? Neyse, neyse. Mimi de bela. Mimi ne? Mimi Meclis. Mimi Mimli Meclis? Yok yok, gelin ben sizi bak getmişim. Ümumiyyətlə abbreviaturalarla tanış edeyim. Aha. Bak Mimi. Mimi.
Nedir mimi? Milli Meclis. Hayır, mimi müften maaş demek. MDB. MDB. Müstəqil Dövlətlər Birliği. Hayır, Moskva dedi birleşti. Sonra. Bak bak bak, burada BMT. Birleşmiş Milletler Teşkilatı. Bildiğiniz mənasız təşkilat. Sonra? Ədəbi. Əlavə dəyər vergisi. Əlim dəyməmiş vez. Təbib, tibbi ərazi bölmələrini idarə etmə birliyi. Tibbin ərazisindəki bardakları içindən bilən. Bəli. İç. İç. İcbari tibbi siğorta. Bunu yok. Bunu bilir. İsrail'də, Türkiyədə sağalarıq. Yeni Azərbaycan Partiyası. Yeni Azərbaycan Partiyası. İndi bunu göstərəcəm. Deyirsiniz ki, Azərbaycan Respublikası Dövlət Neft Şirkəti. Ardınış, eləmi? Xeyr, bunu bilirəm. Abdullayev Rövnəqin davamçısı Nəcəfin şirkəti. Abdülatoralar da belə getdi, Aqil müəllim. Gəlin keçək 44 günlük zəfərlə bitən Qarabağ müharibəsini balaca. Müzakirə eləyək, düzdür, müzakirəyə lüzum da yoxdur. Çünki qalibi heç vaxt müzakirə eləməzlər. Nə deyə bilərsiniz ümumiyyətlə? Əvvəlcə bu... Gəl ondan başlayaq ki, Pyotr Pervi haradansa qartofu gətirdi, haradansa gəmini gətirdi və haradansa da bu erməniləri gətirdi, keçirdi cəmatın boğazı. Müharibənin birinci günü Paşinyan zəng elədi Putinə. Müharibənin ikinci günü Putin Paşinyana cavab verdi. Dedi, nə istəyirsən? Dedi, vəziyyət belə. Dedi ki, belə Qarabağ Azərbaycandır, amma bir-iki gün gözdə sana bir xəbər eləyir. Yola verdi. Yola verdi. Sonra biz Füzulini alandan sonra Paşinyanın arvadı zəng elədi Putinin arvadına. Yarım saat söhbət eləyəndən sonra dedi, bəs kömək elə, dedi, az dəlisən biz Putinlə nə bax boşanmışam. Amma ona zəng eləyə bilmək. Sonra Paşik zəng elədi bu Fransalı gədə nədir, spagett dedi, nədir onun adı? Makron. Makaron. Ona zəng elədi. Dedi, bizdə qırırlar, vəziyyət Rusçadır. O da, o fermeşəldir, nədir o qədər? Dedi ki, Makron. Makron. Dedi, vəziyyət Rusçadır, Putinə zəng elə, mənə zəng eləsin. Ay Paşinyan, əgər vəziyyət Fransızca olsa, Makrona zəng elə, düz demirəm. Əgər Türkün məsələ olsa, canab Erdoğanı yıx. Bəli. Sabahsı gün bu Paşik zəng elədi, bu... Ruslarda bir qoca memuru oxşayan var, o dəfnə yarpağı evdir, nədir? Ha, Lavrova. Lavrova. Lavrova zəng elədi, bu da buna cavab vermədi. Sonra Faşkin arvadı zəng elədi bu Makronun, düz dedim? Makron. Makronun arvadına. Bridget xanıma. Hay? Bridget. Hə. Bridget yox, Bridget. Əmbər fərqi yoxdur. Zəng elədi o spagettinin arvadına. Dedi ki, ben vəziyyət, dedi az şeysen, Bridget nədir? Səninlə danışan o yumru verməşəl özüdür. Makron. O da dedi, bağışlasan Allah, səsiniz nətər birbirinizə oxşuyursa, tanımaq. O da xətirmək dedi, ad bu elə. Ta bax, belə əradıma, belə qoysa dəyəcəm, 44 gün ona buna zəng elədilər. Qaqa, bax, vəziyyət belə olur. Yaxşı, bəs bizim Ali Baş Komandan cənab İlham Əliyev kimə zəng elədi? Heç kəsə. Əksinə, cənab Erdoğan oradan 3-4 gündən bir zəng eləyir, deyədi ki, yahu kardeşim, səni təbrik ediyorum da. Cəbrəli aldınız, sonra zəng elədi, yahu kardeşim, səni təbrik ediyorum da. Füzuliyi aldınız. Bir gündə zəng elədi, deyir ki, kardeşim, təbrik ediyorum da, şay aldınız. Ya, peki, bu Türkiyə, Azərbaycana birləşdirilən Zəngəzura görə nə zaman telefon yapın? Cənab prezident deyir ki, qaqa! Qaqa dedi.
Gaga sağ diyelim. O da dedi ki Gaga. O da dedi ki kardeşim onsuz da bir neçe günden sonra gelirsen bu Şuşa'ya. Bu meseleni orada halledin. Orada halledin. Efendim, Zengezur demişken hele gelin bir balacı Zengezur'dan da danışaq. Zengezur almayı onsuz da alacağız. Zengezur'u. Bu kandoru, dəhlizi, onu da alacağız, tezi geci var. Sadece olarak biz bir Azerbaycanlı olarak artırmağı hoşluyuruz. Oranı inşallah alan kimi... Orada mütləq bir iki tane otak dikeceğiz. Vay, otakta sigara çekmiyor olmuyor ama palguna çıkmak lazım. Palgun artıracağız. Artıracağız. Palgunu artırandan sonra bu palgun otağı okşuyor. Ne kadar şey, bunu da bağlayak. İnşallah. Vay, palgun yok da akı. Bir de artıracağız. İnşallah. Gerçekten yok diye bunu da bağlayak. Bele bele. Tam balkon falan. Bele gördüm çok kar gördüm. Büyük bir öğüt içmiş. Ben sana bak bele. Eyvallah. Eyvallah. Ben alkışlıyorum sizi, Agil Mellim. Güzel analiz ediyoruz. Gelin, Rusya'nın Ukrayna'nın olan muharebesini bir balaca analiz edelim. Fikriniz nedir? Bu xəmir hələ çox su aparacaq. Ama yine... Yani fikriniz budur. Fikriniz budur. Ama ben, Agil Mellim, bu Rusya'nın Ukrayna muharebesini Ayla Maşa çizgi filmi vardı ya. Maşa ve Ayı. Bizim vaxtımızda. Bax o çizgi filminə oxşadıram. Deməli burada Maşa Ukraynadır. Ayı Rusiyadır. Bir orada personaj da vardı. Nənə. Nənə. NATO'da nənədir. Deməli Maşa Ayını əsəbləşdirir. Ayı deyir ki, gör sənin başına oynayacağam. Ama heç də eləmir. Maşa deyir ki, sən bu səbətdəki kökələri yani peraşkı. Bizim dediğimiz peraşkiler. Götür apar nenemgile. Ben de seni burada dəqiq 100% gözlüyorum. Ayda inanır gedir. Qaydan da görür ki Maşa yoktu orada. Maşa sende ve səbətin içinde gedib nenesi gelir. Özü de ayının çiğninde. Burada nene kimdi? Bu ay bir de ailir ki özü de bilmeden Maşa'nı götürüp aparıp NATO'ya. Nenesi gelir. Bəli. Çox sağ ol, Agil müəllim. Real olduğunuza görə. Elə real olduğuma görə də hamıdan çox söylən deputat eləməli. Təşəkkür edirəm. Sağ ol. Belə əziz dostlar, biz daha bir gözəl səhnəci təqdim etdiyi sizə. Amma yeridir ki, indi bir məsələni diqqətinizə çatdırım. Bugün əhəmiyyətli bir tarixdir, əziz tamaşaçılar. Bugün Azərbaycanda teleradio günüdür. Gəlin alqışlayaq bugünkü günü lütfən. 1926-cı ildə ilk dəfə olaraq radio, 1956-cı ildə televiziya yayıma başladı. Və bu sahə orada çalışanlar gözəl bilir. Burada çoxdur bugün teleradio işçiləri. Olduqca çətin bir sahədir. Hər şey asan görünə bilir nəticədə. Hətta bəzən qınanırıq, danlanırıq və s. Amma bir televiziya məhsulunun araya ərsəyə gəlməsi üçün insan canını qoyur. Odur ki, gəlin sevək televiziyamızı, Azərbaycan telekanallarını, sevək əməkdaşları, alqışlayaq və ruh verək ki, onlar da gözəl-gözəl işlər görsünlər sizə. Və madəm ki, televiziyalarımızdan söhbət düşdü, bütün televiziyalarımız üçün, alqış və televiziya işçilərimiz üçün. Əziz dostlar, biz qalib millətik. Və son zamanlar bu vətən müharibəsində terminlər oldu ki, bizim dilimizə düşdü də. Biz fəxirlə, özdə belə məğrur bir şəkildə onları dilə gətiririk axı. Mən də indi o terminlərdən iştirak eləyib, növbəti insanı səhniyə dəvət eləyəcəm. Onsuz mümkün deyil bu konsertlərin baş tutması. Və əgər, əziz dostlar, Rafael və Coşğun 22 ildir bu şəhərdənin sadiq əsgərləridirsə, onlar başda olmaqla bütün heyətin bir generalı var axı. Alqışlarınızla Müşfiq Abbasovu səhnəyə dəvət edirəm, əziz dostlar.
buyursun bizim aziz dostumuz, baş prodüserimiz. Hoş gördük Müşfik. Hoş gördük Salih. Aziz tamaşaçılar, bizim növbəti dəfə bir neçə günlük konsertimizin aparıcısı bizim dostumuz Salih Bağırov. Çox sağ ol Salih. Təşəkkür. Dəvətimizi qəbul etdiyinə görə. Sevə-sevə Müşfik. Hoş gördük aziz tamaşaçılar. Bir daha hamınız var olun, hamınız sağ olun. Hər bir şeyə görə, həm bugünə görə, həm dünənə görə, həm bu illərə görə, bu şəhərdənin bu 22 yaşına gəlib çatdırdığınıza görə. Burada bugünkü bizim bannerda siz yəqin fikir verdiniz. Bu tərəfdə indiyə qədər bu şəhərdənin olan konsertlərinin afişasıdır. Nəzərinizə çatdırım ki, bu konsert daxil olmaqla, yəni qəşəng konserti ilə birlikdə bu bizim 33-cü solo konsertimizdir, solo proqramımızdır və bir neçə filmin afişası var, hansını ki bu şəhərdə production istehsal edibdir. Onların da afişaları oradadır. Bütün bu konsertlər təbii ki baş tutmazdı siz olmasaydınız. Ona görə sizin qarşınızda bu şəhərdə heyət adından baş əyirəm. Çox sağ olun, var olun hamınız. Əlbəttə xüsusi minnətdarlıq da bildirirəm. Əlavə bu tərəfdə gördüyünüz o yazılarda bizdə hansı şəhərdə neçə gün bu şəhərdə çıxış eləyibsə indiyə qədər. Təbii ki başda birinci Bakı şəhəridir. 207 gün bizim konsertimiz olubdur Bakı şəhərində indiyə qədər bu 22 ildə və o birisi şəhərlərdə azıcıqla yazılıb da hansında neçə gün, amma Bakı şəhərində 207 günün iki konserti Heydər Əliyev adına sarayda, Heydər Əliyev sarayında olmayıbdır. O vaxtı yadınızdadırsa 2007-ci ildə Heydər Əliyev sarayı təmirə bağlanmışdı. Bizim bir konsertimiz oldu. Akademik Milli Dram Teatrının səhnəsində biri oldu Opera Balet Teatrında. Yəni o 207 gündən biz səhv eləmirsə 15 günü çıxırıq, qalan hamısı düşür Respublikanın bir nömrəli saraya və bura, bu səhniyə düşür və bu bizim demək olar ki o absolut rekord deyirlər. Bizim konsertlərin yarısı qədər heç kim bu sarayda konsert verməyibdi. Yenə deyirəm, o bizə görə yox, o sizə görədir. Siz sağ olun ki, siz bizi seçmişsiniz, sizin sahənizdə bu rekorda biz imza atmışıq. Bura yəqin ki, bir neçə afişada əlavə ola bilərdi. Pandemiya olmasaydı, təbii ki, tək bizim bu şəhərdə yox, bu ölkədə yox. Bütün dünyada bir çox tədbirlər təxirə salındı, bir çox zallar bağlandı. Allaha şükür, hamısına qalib gəldik. Bizə də hansısa məqamlarda çox ağır oldu, bütün insanlara olduğu kimi. Həmin o bütün viruslara qalib gəldik. Qarabağımızdakı virusları təmizlədik, zirzibili təmizlədik. O da baş verdi, bildiyiniz kimi. Bu ərəfədə Allaha şükür və ona eləyən kişilərin qarşısında biz baş əyirik. Allah onların hamısını var eləsin. Allah onların ailələrini var eləsin. Sağ olun, əziz qardaşlar, əziz dostlar. İlin əvvəlində bir hadisə baş verdi. Şuşa KVN komandasını mən beynəlxalq festivala apardım və oradan qeydiyyatdan keçirdim. Hansısa bir problemlər oldu, kimlərsə inanmırdı buna və qeydiyyatdan keçirməyimlə kimləri isə məyus etmiş oldum. İndi hər hənin öz problemidir. Yəni siz əgər görsəydiniz məğlub dövlətin, millətin mətbuatında nələr baş verirdi onda, onların sosial şəbəkələrini də izləyirdik biz orada olarkən də və s. və Allah şükür bu baş verdi. Mən arzu edərdim növbəti illərdə mənim kollegalarım kimlərsə inşallah qismət olsun Zəngəzur komandasını qeydiyyatdan keçirsinlər, Köyçə komandasını, nə bilim, Basakeçər komandasını, maşallah hələ o qədər adlar var ki, qeydiyyatdan keçəsi beynəlxalq tədbirlərdə. Bilirsiniz, biz bütün müharibələri bitirsək də, həmin bu məğlub milliyyətlə, məğlub dövlətlə, biz heç vaxt soyuq müharibəni bitirə bilməyəcəyik. Çünki onlar davam edir. Soyuq müharibə əbədi bizim olubdur. Bizlə onların arasında əbədidir bu. 100 il bundan qabaq da olub, bugün də var. 200 ildən sonra da olacaq. Ona görə biz inkişaf eləməliyik. Hər bir sahədə, hər bir şeydə biz inkişaf eləməliyik ki, hazır olaq hər bir zərbəyə. Biz heç vaxt birinci zərbə yetirmirik. Biz onun tərəfdaşı deyilik. Biz hər zaman zərbəyə cavab veririk. Ona görə də gəlin, ayrı-ayrılıqda hər birimiz güclü olaq. Ayrı-ayrılıqda bir-birimizə qarşı, yəni bilirsiniz, belə bir sosial şəbəkədə bir şey də yayıldı, mənlə və dostlarımla bağlı dedilər ki, bizim hansısa qohumlar bu məğlub milliyyətin nümayəndələridir və s. Mən bir şey deyim ki, mənim dostlarımın, bizim qohumlarımızın içində adi sıravi insanlar da var,
fəhlələr də var, biznesmenlər də var, şəhidlər də var, qazilər də var, milli qəhrəmanlar da var. Biz adi bir sıravi Azərbaycanlı kimi bunun hamısı bizim qohumlarımızın içində var. Amma bizim qohumlarımızın içində həmən o məğlub milliyyətin nümayəndəsi yoxdur və kiməsə şər atmaq, böhtan atmaq, bu ən azından kiminsə haqqına girmək bu kişilikdən deyil. Və dədə-babadan da bizdə belə bir yaxşı misal var ki, oğurluğun, böhtanın, şərin, erməniliyin ömrü maksimum 40 gün çəkir. Uzaq başı 44 gündə, ondan haqqı çəkir. Çox sağ olun. Var olun. İcazənizlə, mən istəyərdim keçəm bizim gözəl fəxri qonaqlarımıza. Bizim fəxri qonaqlarımızın, xayiş edirəm, hədiyələrini gətirin bura. Dostlar, bizim iki fəxri qonağımız var. Mən onları çox istəyirəm. Siz də onları çox istəyirsiniz. Təqdim eləyəndən sonra biləcəksiniz söhbət kimdən gedir. Onlar Azərbaycanın fəxriləridirlər. Onlar dünyadakı Azərbaycanların hamısının fəxriləridir. Bu yaxınlarda bu insanlar Azərbaycanı təmsil elədilər möhtəbər bir tədbirdə. Sizin alqışlarla gəl. Bizim gəlin Gövhər xanım Beydullayevan alqışlayaq. 20 yaşlar arasında şahmat çempionumuzdur. Azərbaycana qızılı gətirən insandır bizim Gövhər. Abdullah, xoş gördük. Azərbaycan tarixində ilk dəfə həm kişilər, həm qadınlar arasında 20 yaşlılara qədər qızıl medalı bu iki insan gətirdi. Dünya tarixində ikinci dəfədir. Birinci dəfə 2008-ci ildə Hindistan apardı öz vətəninə. Bu il bizim qəhrəmanlar gətirdilər bizim vətənimizə. Allah sizi var eləsin. Allah sizi xoşbəxt eləsin. Sizə bol-bol nailiyyətlər, uğurlar arzu eləyək. Hələ sizin heç, yaşda bu şəhərdədən yaşda balacaqsınız. Amma maşallah nailiyyətiniz, uğurunuz zirvədəsiniz. İnşallah ümid eləyək ki, hələ bir çox medalları siz Azərbaycana gətirəsiniz. Mən necə deyim, indi bu uşaqları mən niyə dedim uşaqlardan tanıram? Üzr istəyirəm zaldakı aqsaqqallardan, ağbirçəklərdən. Mən də üç şahmatçının atasıyam. Və mən gözəl bilirəm ki, bu insanların valideynləri bu illər ərzində hansı əziyyəti çəkiblər. İlk növbədə valideynləri. Çünki bu yaşa çatandan sonra əziyyəti artıq özləri çəkəcəklər. O balaca vaxtı valideyn həyəcanı hansısa turnirdə ata, ana çöldə gözləyirlər səhhətlərlə. Bəzən soyuq olur, bəzən isti olur. Sizin məşqlərinizi təbrik edirəm. Bizim federasiyanı təbrik edirəm. Başda Mahir müəllim olmaqla bu uğur münasibətilə. Bu tarixi bir uğurdur Azərbaycan üçün. İnanın mənə, illər keçəndən sonra bilirsiniz, bir yaxşı misalı deyim sizə, biz müharibə vaxtı gedirdik bizim cəhpə bölgələrinə, bizim əsgərlərlə görüşlərə. Müharibədən sonra da getdi, həmən o müharibə vaxtı getdiyimiz yerə. Mən açığı, elə getdi, elə Murov dağın, belə deyək də, ətəyində idik, Murov dağdaydıq. Belə baxdım, dedim, açığı Murov dağı deyirlər, Murov dağı yekədir, yekədir. Orada bir qardaşımıza, bir komandirlərdən birinə dedim, bax, elə də yekə dağ deyil belə baxanda da. Çox gözəl bir fəlsəfi söz dedi. O birbaşa bizim qələbəmizə də aiddir. Bizim zəfərimizə də aiddir. Dedim ki, hansısa bir zirvədənsən, nə qədər uzağa çəkilsən, bir o qədər onun əzəmətini görəcəksən. Sən zirvənin üstündə onun əzəmətini bilmirsən, onun hündürlüyünü bilmirsən. Bizim bu qələbəmiz də, zəfərimiz də biz inşallah illər keçdikcə biz başa düşəcəyik ki, bu hansı zirvədir, biz hardayıq, biz nəyə əldə eləmişik. Çox sağ olun, var olun. Bizim sponsorda sizdən hədiyə var. Bu baş sponsorumuzdandır sizə. Burada bu şahmat taxtasının ayrılmaz hissəsi olan sahatdır da şahmatçılar üçün. Abdullah, ən çox oyunun neçə sahat çəkibdir indiyə kimi bu 20 yaşında? 7 saata yaxın. 7 saat insan oturur, elə belə oturmur. Burada bəziləri 2 saat otura bilmir. Dəqiqə bir görürük onda, nəzərə alır, çəkirik. İnsan 7 saat elə belə oturmur. Fikirləşə-fikirləşə oturur. Beyindən kombinasiyalar keçir, rəqəmlər keçir. Orada sahatdır. Sənə arzu edirəm, həm də xoş vaxt olasaq inşallah. Bəli, bu səsərin. O da sahatdır. Amma bilməm, içində səhv sala bilərəm. Biri kişi üçündür, biri qadın üçündür. Bu isə bizdən, bu şəhərdədən bir hədiyyədir. Sizin hər birinizə artıq Azərbaycanın simvollarından birinə çevrilmiş dəmir yumruq. Sağ olun, var olun, əyləşək. Biz hazırıq uşaqlar. Elə bayaq
karantindən, pandemiyadan danışdıq. Növbəti səhnəciyimiz artıq min şükür ki, xatirəyə, tarixə çevrildi. Min şükür və inşallah o günlər heç vaxt qayıtmasın. Hansında ki, ayrı-ayrı günlərdə elan olunurdu, ayrı-ayrı qadağalar, nə bilim, ciddisi var idi, qeyri-ciddi qadağa günləri var idi, onlara da sohba-soht bölünürdü. Hamımız gözəl bilirik o günləri. İnşallah keçmiş olsun. Kimlərsə ailə üzvlərinə yaxından tanış olduğu günlərin hesabına, kimlərsə qonşularını tanıdı, kimlərsə maraqlı gizli restoranlar tapdılar yeyə bişməyə, harada ki, heç kim, dünyada sən demək, heç kim xəbər yoxmuş, elə obyektə var şəhərdə, ölkədə, yəni normal bir şeydir. Kimlərsə ofisə görə, kimlərsə dostlaşı, ofisə keyfiyyə var, nəysə. Sizin alqışlarla biz qayıdaq bir, iki il öncəyə, belə deyək də, hamımız qayıdaq iki il öncəyə. Hər bir yəqin ki, ailədə bu səhnədə baş verəcəklərin nələrisə baş veribdir. Hamısı da olmasa, nələrisə baş veribdir. Sizin alqışlarla karantin günləri, ciddi karantin rejimində bir sıravi ailə. Əlim yandı, ay, əlim yandı. Ay, gəlin, gəlin yemək yeməyə. Nə qədər ki, bu it gəlməyir. Oy, tez, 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 tez gəlin, oturun. Gəlin, oturun, bir qısmaq yiyin, deyən. Bu bir, bu iki, bu üç. Sana spirt çatdırmaq olar. Obsanı, mıhtasan yenə talihdədir. Qurt yiyək, dana uşağı, qurt yiyək. Yaxşı həkimə göstərim, gələk sən, otur. Oturun, tez yiyin, itin gələn vaxtıdır. Gəlib burnunuzdan tökəcək. Heç olmasa burnunuzda bir şey olsun tökülməyə. Yeyin, yeyin. Yeyin, bala, yeyin. Oy, bu telefonu da qoymuşam vibrasiya. Bayaqdan böyrəyimi dırt-dıra, dırt-dıra. Daşı töküləcək böyrəyimində. Hə, çıx da, nə tər girib, zəng girən yoxdur, ha. Batasan səni, buymuş ki, bu da çənədir, gərək bunu tez bazar yola verim. Alo, hay, az heç zat, moldayam, alışveriş edirəm. Təpəqə daş düşməsək, az, karantindir, hara aşıqdır ki, mənə gedim çıxım gəzməyə. Onu istəyirsən ki, çıxım. SMS limitim də yoxdur, cərmələsinlər. Hə, az yox, onu istəyədim eləyim. Keçim 50 manatından. Deyilər, axı həkimlərə dəymirlər. Hə, sonra fikirləşdim ki, həkimlər hər yerə gedir də. Mən də 50 manatından keçdim, icazəmi aldım. Hə, hara çıxacam, hara çıxacam, abacı, heç yer işləmir. Hə, ona görə fikrimdən vaz keçdim. Kişinin, yox, kişinin də limiti qutarım, kişinin ümumiyyətlə limiti qutarım. Çəndən öncü, az muzikantdır, da manız. Hə, mədəniyyət sarayında işləyir. İyonika, sintizator nədir, ondan çalır, hə. Toyu, az indi hərdən olur, da sünnət toyu, nə bilim, cigər aşağımız adı gedir. Hə, 5-3-dən getirir, şükür Allah'a. Prosto ürəyimiz partdir, evdə canın üçün pi-pi üstünə yığılıb, başı. Pi-pi üstünə yığılıb. Hə, hə, belə yesəm, mən şişib partlayacaq. Yox, yox, getməyiblər, başım uşaqları hələ bizdədir. Nədir, sən də gözümə batır. 4 ay nədir ki, indi karantindən getmişdilər, postdan qaytardırlar. İcazələr yoxdur. Hə, başqa sizin yoxdur az. Hədi, salamat qal. Elə burnun gərək onun bunun işinə soxsun canınız üçün. Ay, yiyin, yiyin, it gələcək indi, tez yiyin. Çəkinmi sağa yiyinə? Hə? Sağa çəkin. Nə oldu? Dəyəm. Keçdi mi? Sən yiyə, zəifləyirsən sən. Sonra bacım deyər ki, uşaqları sağa tapışırdım. Bu harada qaldı? Yiyin, yiyin, doyunca yiyin. Sən yiyə, onsa sən yemirsən, qurt yiyir. Gəlir, tez ilgimdə, qutarın, 5 qaşıq, 5 qaşıq, çək. Bu, gəlmirsən. Yox, gözünə görsən də. Sən qadan alaram, elə. Bir götürüm.
Çöreğe kalkın. Ver canım o keçim. Keş ama keş. Ha, zorunu ne kadar şeylesen de gizleden mi yersen de senden iki defa yenildi. Alın buyurun. Bir öyle değil. Uşaklar. Ya sizin burada ne ettiniz hazır? Yemek. Ben sizi hafta vakzaldan yol açam lan. Cehennem olur bu rayona çıkıp gidersin ya. Postan kaytardılar. Dana icazeleri yok idi. Ne karsınlar? Virüs çıkardan. Önce kılsın. Önce kılsın. Virüs çıkardan. Bu ne zibildim. Yersiniz, yelemi. Yıkıştırma, yıkıştırma. Yeyle, bit geç. Yersiniz, yelemi. Yiyin, yiyin. Sonra gelin bakın kala denekte sonra ne var? Basın hamsın yiyin, pul yok, bir şey yok. Buna bak, buna bak. Saldat tumbuşkasını okşuyuz. İğne verirsen, benden 5 metre. Kulağından vermeşe çıkır. Az yedene boynunu dallamak. Şaftalı tumunu okşuyuz. Hadi psik değilme lan uşakları, psik değilme, vay. Konaktılar. Ne konak kız? Konak bir gün olan iki, 4 aydı bizdediler. Niye cehennem olup çıkıp gitmişsin? Ne harak indi? Post bağladı, keçemmediler de ha. Ne işe düşmüşüz? Zelil olsun Karola'nı. Ne işe düşmüşüz? Ay Allah, ay Allah. Her taraftan iş güç getir bir deyin. Sağda yemek gayrım. Her taraftan, birazdan geleceğim. Her taraftan iş güç getirmiş, sen öl. Ay. Bir güya bir meclis toy tutmuştum. Neden oldu be. Toy? Bir göre. Pazarlık öyle mi? Toy yasa döndü. Vay! Vay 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 vay! Atan öldü. Ne yapıyorsun? Senin toyundu. Asiye sana ne? Atam dayındı daha. Niye öyle dersen? Koca kişi de ölmüyor. Sen o toy. Gizli şeraitte bağda geçirilir. Birden kapı açıldı. Toyun kızgın baktığında. Kara maskallar neter girdilerse içeri. Tezerek grupudu. Tezerek grubu. Dubinkalarla oynuyorlar böyle. Sen zengaz, polis geldi. Hamını cermiyorlar. Hamını. 80 manat danışmıştım. Üstüne 120 manat da koydum, verdim ki cermeni ödeyim. Cehennem oğlum, gelin çıkın evine. Değerdim muzikantamlara. Cermelemezdiler. Sen Allah, sırası cimle pul basıp bırakacaklar, öyle mi? Sen, o meclisi hiç bilirsen kimler vardı? Kimler? Cemaati iştiraf eleyenler vardı. Onların özlerini de cerme yazdılar. Oy seni azar yesen, ay yarasa yiyen. Ya. Ay yarasa yiyen, kuşu deyirem lan. Uçan sıçandı, nedir? Ya tez eler, ben de. Yemek garip. Tefemmiyim buradan. Azar, denk ol. Onu koy ya. Bunların ağzının maskası hani? Vallahi spirt derdim, indi spirt demişim. Ha kız. Çöle bayrağı da bırakmam. Bana yani bunlara demişim ki maska hemşe, bak bu kulağından bu kulağına olsun. Evde oldu, çöldesin. Her maskalar bunlar. Kulaklarının ardı yara tökür. Cehenneme tökür. Niye maskanız yok da? Getirem, yumuşam. Ha? Getirem indi, getirem. Den. Ne yumuşsan ha? Ha kız. Buna bak, niye yığıştırır, töke töke gelir. Ne dersen? Ne yumuşsan? Ne yumuşsun? Ne? Maskanı yumuşsa. Git maskanı getireyim. Git maskaları getir derim bunlar. Giydirdim daha canım uçur. Ben git bir deyim. Biraz yavaş git. Alttaki ev ele bilir zelzeledi. Evvel vardı gül camalı, koronada bak eşeğe döndü. Derme fasonlardan. Ara mesafe saklamak lazım. Ara durun birbirinizle. Arvat benimdir, özüm bilirim. Onunla ara mesafe saklayıram, saklamıram. O benim işim. Eşti. Ha bak, evlenersen özüm bilersen. Sosyal mesafe saklıysan arvatla, saklamışsan özüm. Güzel. Karagöl. Güzel metmek çözer. Eskerde çum olmuşsun, burada hiç olmasa. Evvelsin çıkın. Baya. Ümmet yadınızda kalsın. Pandemiye oldu, olmadı. Virüs oldu, olmadı. Avtobus, lift, trolleybus. Bizde trolleybusunda tramvay yok. namehrem kadından ara mesafe saklamak lazım. Eştin, mesafe saklamadın, yakınlaştın. Aşağı tutuyorsun. Getir az. Getirim kadın hanım, getir. Sen Allah yumuşam maskanı. Yumuşam. Gülme saatine bak. Ne var ya, batmıştı da. İkinci defa işletsin. Sen şeysen. Ayakkabılarımı da yudum ha. Birini taktım. Televizyonun pultunu da yüveydim. İkisini takmışım. Üç ne verdi? Üçüncü sana. Ütülüyor musun?
Yok, krakmal da mı? Krakmal da. Krakmal bulmamışsın ama sirkede kaşe ıslatmışsın. Azapır bir tasından çürüksün de koy. Çürüksün de kapatacak. Gel lan, bölüşün tabi. Bak he, namordnik mi? Buna palaz getir, buna çatmaz bu orta başına. Andıra kalasam seni, maska. Maskanı ağzımıza keçirdim. Az ne oldu? Belası. Hey, taptım, taptım ben. İrişim. Tumar bak. Yapmış. Yapar bir, evet. Giydim. Ela tumar bakla onun ağzına. Az o neydi sen? Az sen. Ne dedin? Maska tak ağzına. Çıplak başı bitirmişim. Bakalım, evim bakalım. Kaldı. Yaraşır. Ta giymeyeyim. Evde kaldı. Aparasan başıma. Hadi. Davay. Kendiniz cehennem olursun balkona. Tez. Kostümleri yeni durmuşlardı. Buna 45. yıl futbolistler ne olsun? Balkon soğuk diye. Kada kaldı. Cehennem olsun. Ben şortum kuruyor. He? Kuruyor şortum. Yok hele, senin şortumu indi attım. Bunlarla atmadım daha. Sen başkinden attım. Zaten. Yemek gayrım. He, yemek zaten hele birazdan izlasa gireceğim. Yaş. Gel, benim bu şalvarımın zaten da akurat nükleyersen. Alo. Ne tersen gaga? Ne olacak? Toy yasa döndü. Bir tane toy danışmıştım. Güya 80 manat eve getirecek bu baldızımın domuzları burada da onları yedirdiler. Geldiler, tuttular, iştiraf eylediler hamı. Canım ki, bir abırçılık oldu ya, bir abırçılık. Gaga, bir kişi... Yok, oraya gitmeye. Oran da gelip vurarlar. Gel Elvingil'in ofisinde görüşek. Arağımızı kalpasamıza biz ala, oturak orada geçek. Hiç kes mani olmayacak. İzazen kurtarıp, neter çıkıyorum. Halam oğlum bilsen neter çıkıp evden. Skorpomş çağırtırıp, güve kestet. Skorpomş'a 50 manat vereyim. Vesselam, ondan gel. Dala ne kadar, neter kaydasan? Dala da pajarını çağırarız. pajarında işleyen adam diyor, o da kazanmak istiyordu. İğneni, gemeli halam oğlu danıştı. Sinevak'ı 50 manata vururlar. Pfizer'i 150 manata. Yok canım kızım, vırmır. İğne vırmır. Yok, iğne vırmır. Adını portakal ne, portal ne de orası alır. Ama iğne vırmır, yok. Denk durma. Yok. Prosta yazacak adım oraya, vesselam. Şu, davayı onda birazdan görüşerik. Yemek yiyeyim, çıkıram evden. Oldu. Hadi, yakıyorum. Yeter yavrum, ye. Əsəbləşmə. Sən niyə əsəbləşirsən? Bu nədir? Uşaqlardır. İndi 5 ay salat. Salat. 5 ay, 6 ay indi bu xəstəliklə bax qutarar. Sən anla. Çıx gedərlər. Sabah bir də yoxlayacaqsan. Cəhənnəm olsun getsinlər. Ürəyə qırıq getməsinlər. Daha ayıbdır. Sonra İlahi onda deyəcəklər ki, ay bizim ut da mən çeyneyim qoymağızına. Ne? Böyle normal danışanda ben seni başa düşürüm. Qarazlar bu ne salatdır? Zencefil salatı. Zencefil bir de sarımsak katmışam. Sen başın işleyin ben bu... İmbır. Geçtir az. Ne? Geçtir bunu buradan. Ödüm ağzıma geldi. Dağıtma da iş artırırsan ya sen bana. Bu nedir? Katlet. Katlet. Bak bu başka mesele. Sana sevdiğin katlet. Katlet. Dediğin gibi pişirmişim. Bu salatı ne yapıştı canım için? Kaşar biliyorsan yönmüş canı olsun. Halal hoşun olsun. Böyle canına su gibi yayılsın. Bu ne lan? Katlet kartofla. Görmeyi zat da öyle, atom bombası da öyle. Nedir bu? Buna ne katırsın? Zencefil. Az senin başın içtiği katlete zencefil vururlar. Hestesen sen, al apar ezizlerin gezin. Heyvan kızı, heyvan. Ödüm ağzıma geldi. Geldiğim evimde bir tike çörek yemeye, bu da böyle. Çay verisi olmasa ağzımı yakalayayım. Senin bu. Sen. Vallahi geçecek katlete. Kanı mısın geçecek?
Da ut, ut. Niye bir temizsin? Bombus. Nefesim çatılmıştı. Bu nedir? Bak bu nedir bana verdin? Çay. Az bunun çaydan haberi varsa senin atana ne ehletme bulmuşsun? Ne katmışsan bak bu çaya ne katmışsan? Ona tek zencefil katmamış ama. Sonra ne katmışsan? Soğan suyu. Sıkmışam geçen. Marlina. Sarımsak suyu. Gözlerim donmaldı bes. Sonra biraz aş biber. Biraz sumak. Saat tepene keşirteceğim. Heyvan kızı, heyvan. Sağlı değil. Niye? Niye? Bak niye sınmaşa sağlı? Hadi isteyirem bu hastalık senden uzak olsun da multimetin kalksın. İstemirem. Koy benim multimetim kalkmasın. Koy ben koronadan ölüm. Ama bilim ki katlet yedim. Salat yedim, çay içtim. Yüzür bunlar buradan. Yüzür bunlar buradan. Şey kızı, şey. Da geç. Canımı yıktım boğazıma. Bakma. Erlaçım. Eşek gibi bir şeysin. Çıktı. Ne varsa? İzlasa gireceğim birazdan. Tumandan izlasa girerler. Telefonu olmasın. Çalar giyin enine. Az online de onsuz da. Hele mi? Buradan aşağıda görsen. Teyzene de burnundan getirdin. Kostümün de oradadır. Anı, pencereyi anı. Orada değil mi? He, şöyle gördüm. Gel giyindirim seni. İhtiyaç yoktu, yeri. Sen, hadi ya, bu şimdi. He, ne daha sabahı? Vay vay vay! Bacı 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 ne güller yaşayamayız. Bacın ölüyor. Samaya diğer çiğit ölüp. Cere ölüp, cehenneme ölüp. O karonadan ölüp. Hadi bes daha işler yok. Ne kadar ite göre ya saklayayım evimizde. Hadi ne fark var neden ölüp. Sen deden ölende ben yev çift şey vermeyeceğim. Ha bilirim artık şey sen. Bu itin şotuna biz gezirdik, parkı zadı. İcaz alında it. Ya. Bak bu yakış olmaz. Asam aya. Ben de adımdan başarılıyız. Az indi kişiden değil, baş sağ olsun. He indi bu it hepşiye yasaklamırlar da. Bir senden ha. Ha iyi bir yok. Sebir ol, tezesini alarsan iyi bir yok. Tezesini, kim al? Solmaz'ın anası. Vay! Ne var? Yer alttaki koş solmasından nasıl yemeden gelir? Onunla da gezir değil. He yaşta ha. Koronadan ölü. He ona da oradan Allah rahmet eylesin. He yaş baş yaş yaş. Değilim ben zengeli baş sağlığı verim ona. Özüm versen ben izlasa girerim. Sesin gelmez. Onsuz da. Medeniyet ya... Nazirliğinden online izlastı. He. Sesin gele ha. He. Bak bunun hamsını birden yedirelim sana. He yaş. Sakin ol ben. Yaxşı deyir dana, yassad verməzlər, icazə yoxdur. Heç olmasa zəng eləyim, baş sağlığı verim. Ay, bəzi, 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 bəzi. Az çerez bu eşidirəm, yavaş danış. Qaraza! Qaraza, qaraza! Az telefonu kod vermiş eve, evde kişi online'dı. Rahmetle gitti anamız. Az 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 başın sağ olsun, az başın sağ olsun. Bu koronanın çıkardığının az taşlara yazılsın öyle. Taşlara yok ey. Bu Çin sertine yazılsın. Başı başı, ah bu gelin. Günah neydi? Neçe yaşında öldü anamız? 97 dedi. Hile mi? Allah rahmet eylesin az. Az bunun arzuları yüreğinde kaldı. Az bu netice kötüce toy görmedi bacı görmedi. Mühkem ol bacı mühkem ol. Allah sana sabir versin. Diş salamadık al sağ ol sağ ol. Tepene kül olmasın. Görünmürsün. Siz görünmürsünüz. Diğer ben 90... kameranı bağlamışım. He. Boy 97 yaşında. Anam nakam gedir. Ne deyi? Yeh. Heç nə. Ağız. Başlamısan? Gel o donuz oxuyanları çağıramsın gəlsinlər. Bəs bacım uşaqlar. Gelən kostümü gəlsinlər, gəlib arxamda dursunlar ha. Tez elə. Özünkiləri kenguruya oxşuyur. Oyə! Gəlin xala dostu sizi çağırır. Gel. Mərifətdir, mərifət. Bəli, bəli. Bəli.
Ver. Odasınız. Aral durun, biraz çok görseniz. Bəli. Elədir. Bəli. Gördüyünüz kimi, bəli, mən... Zamuk çat. Evdə, mən... Deyən zamuk. Cehennem olur burada. Zamuk açıp gidelim. Bəli, rəis, gördüyünüz kimi mən evdə də karantin qaydalarına riayət edirəm. Bəli, sən efendim... Az bu partlayacaq bu saat, buna farklı bir tarafa. Açıqdır, açıqdır, yeri var. Karantin var. Qaydalarına riayət edirəm və gördüyünüz kimi sən efendim stansiyanın da işçilərini çağırır. Mirçəl çürdü kameranın qabağında, bəli. Sanepidem stansiyanın da işçilerini çağırmışam. Hamısı buradadırlar. Evi dezinfeksiye edemem. Bəli, siz tamamıyla düz buyurursunuz. Biz karantin kaydalarına riayet edirik. Bir oluruq bu hastalığa galip gelirik. Çok sağ olun. Sağ olun. Fuh, yaxşı tutardık. Cehennem olun balkona. Birinizi de burada görmeyeyim. Mən çağırmamış gelmirsiniz. Gedin balkona gitmeyin, otağa gidin. Təzə televizor almışıq. Yandırmayın, baxın. Gözlərim eyvandan çölü seyredir. Ürəyim yollardan qayıtmır evə. Deyirlər virus var, sən çıxma çölə. Neynəyim ürəyim, heç yatmır evə. Köçələr döngələr, insansız qalır. Ümidim bircə bu SMS-imdir. Evdən çıxanlar da icazə alır. Bu acı xatirə mənim bəsimdir. Virus gəldi, hər şey uçdu getdi. Bu həyatın ləzzəti də itdi. Virus gəldi, hər şey uçdu getdi. Bu həyatın ləzzəti də itdi. Ah, virus geldi, gece oldu seher. Aciz oldu dünyada her şehir. Aciz oldu dünyada her şehir. Özümü aldadım her akşam seher. İle bu havanı okuyorum ben. Köhne günler için çok darıkmışam. Başka ne gelir ki ahı elimden. Dostlarım bilirler neler çekirem. Her akşam könlümü alırlar benim. Gizli restoranda yiyip içende. Dostlarım hemdemim olurlar benim. Virus geldi molları bağladı. İcazesiz olanlar ağladı. Virus geldi, yolları bağladı. Postlarda da kalanlar ağladı. Virus geldi, her şey oldu zehir. Aciz oldu el oba ve şehir. Aciz oldu dünyada her şehir. Aciz oldu dünyada her şehir. Aciz oldu dünyada her şehir. Ama sana bir söz deyim Erkçi. Bu korona qıra-qıra gedir. Allah belasını versin. Ama yaxşı cəhəti de var ki... Ne daha yaxşı cəhəti? Kişiler evə yığışır. Canın üçün, mən seninle ne vaxt bu kadar bir yerde oturup söhbət edib, didişib, qırışmışam. Heç yadıma gəlir. Elə mi? Ama mən heç yadımdan çıxarda bilmirəm. Axırıncı dəfə səninlə Bakıdan Moskvaya gedəndə 3 gün o kupedə getdiyimiz vardı ha. Bax elə bildim qarğayam 300 yaşında. Heç yadımdan çıxar. Bəs götürdüm o 8 dənə söyütmə toyuq. 20 dənə söyütmə yumurta. Elə ona görə Moskvada düşəndə az qara toyuq kimi qaqıldayırdım. 3 gün ancaq onu yemiş. Elə deyim qadanam. Elə deyim. Ümumiyyətlə, ümumiyyətlə. Qoy hər yer açılsın. Qatar yolu açılsın, samlet yolu açılsın, maşın yolu açılsın. Amin. Şəhərlərə yolu açılsın. Hamı bir-birinin evinə gedib gəlsin. Amin. İcazələr götürülsün. Mənim bu baldızımın donuzu oxuyan gədələri çıxıb getsinlər evlərinə. Ay, qurban olmuşsan. Ay Allah, razıyam. Razıyam, hər yer açılsın.
Bu da gidip dostlarıyla seyreden piveçi futbola baksın. Piveçi futbola baksın. Peki açılsın. Sana kurban olum ay Allah. Yollar açılsın. İcazeler götürülsün. Toylar başlasın. Pul kazanım. Bu da benim şalvarımın cibinden pul uğrasın. Ben de özümü koyayım çaynik yerine. Güya haberim. Şalvarım var. Bunlar ki şalvar diyorlar. Ay Allah. Razıyam. Razıyam. Bu yaslara icaze versinler. Gece saat 3'te 4'te gelsin desin ki dostumun anası rahmete gitmişti. Onu yaslamış. Sana kurban olmayalım. Bak toylara icaze versinler. Bu da geçsin otursun o jenski salonlarda, parik maskilerde, hem saatlerle saçını düzelt, tırnağını düzeltsin. Teki menden el çeksin ayağım. Ayağım, her yeri açılsın. Fitness, idman, bu yerleri, çimeli, basin. Bu da gidip tripaş tripaş o bedenine vurduğu tatuları göstersin bir daha. Sana kurban olum ayağım. Mollar, ticaret merkezleri açılsın. Bütün günü geçsin orada içsin. Bir şey azan kimi alsın orada. Ne bileyim o sese triyapkalar alsın. Ne gelsin çek menden el çeksin. Ha. Bir de ki ay Allah. Yollar açılsın. Anam çımbırnım anıcı geyim. Anam bize gelsin. Yok yok ay Allah. Sağ kurbanım böyle şey demek. Gel ki. Yakşı ay Allah. Sağ kurbanım razıyam, razıyam, razıyam. Ay, Ramin Bayramlı. Ramin Bayramlı. Operatif qərargahın briefing. Adı Bayramlıdır ama efirə çıxan bir yaz var. Artım tempinin gedişi və aparılan statistik təhlillər bizi ona vadar etdi ki, operatif qərargahın tibbi bölməsi olaraq qərargaha müraciət edək. Bununla əlaqədar olaraq müraciətimizin detalları bugün operativ qərargahın uzun sürən toplantısında detallı şəkildə hökumətin bütün üzvləri ilə müzakirə edilmişdir. Həftənin cümə axşamı, yəni sabahki günü və cümə günlərində vətəndaşlarımız nəzərə almalıdırlar ki, həftə sonları tam qapanış olacaqdır. Burada əksər ticarət, demək olar ki, bütün ticarət obyektlərinin, o cümlədən ərzaq mağazalarının, marketlərinin apteklər müzakirə olunur. Bəlkə növbətçi apteklər şəklində oldu. Digər bütün sahələrin tam qapanması nəzərdə tutulur. Bundan əlaqədar olaraq da həftənin cümə axşamı və cümə günlərində vətəndaşlarımız heç bir təşvişə düşmədən həftə sonu 2 gün üçün, cəmi 2 gün olacaqdır qapanış, zəruri ərzaq və digər ehtiyaclarını təmin etməlidirlər. Burada düşünürük ki, kifayət qədər irəlidə vaxtımız var. Təşvişə düşməyə, hər hansı bir ajitaj yaratmağa heç bir səbəb və ehtiyac yoxdur. Deyirəm, hamının evində olub bu hadisələrdən, hə? İndi bax, baxırıq. Bizə gülməli gəlir. Düzdür, bu yaxın keçmişdi. Amma şükürlər olsun ki, bu keçmişdi. Bir də bu tarix təkrarlanmasın, inşallah. Şükürlər olsun bizi qovuşdurana. Və nə yaxşı ki, bu tarixi adlaya bildik. O zaman belə bir lozung var idi də, biz birlikdə güclüyük. İndi o lozungu saxlayaq həyatımızda, amma daha gözəl işlərə. Necə ki, vətən müharibəsində, məsəl üçün, birlikdə güclü olduq. Elə bundan sonra da gözəl, yaxşı işlərdə gəlin birlikdə güclü olaq. Əzizlərimiz, bizim sponsorumuz haqqında, dostlarımız haqqında bəzi məlumatları sizə çatdırım. Avant Parkda uyğun qiymətlərlə paralel münasib ödəniş şərtləri də mövcuddur. Faizsiz kredit daxil və ya Azərbaycan Beynəlxalq Bankının təqdim etdiyi 20 ilə qədər ipoteka şərtlərindən yararlana bilərsiniz. Sizə daha bir xəbərimiz var. Avant Park noyabr ayı boyunca payız kampaniyası çərçivəsində ipotekanı cəmi 3%-dən başlayaraq təqdim edəcək. Şəhərin ən hündür ərazilərindən birində, Yasamalda, Şərifzadə 241 ünvanında yerləşən Avant Park yaşayış kompleksi, şəhər salma normaları, müasir tikinti, memarlıq standartlarına da uyğun cavab verir. 4 hektar sahənin cəmi 1 hektarında binalar
və inşa olunan qalan 2,5 hektarı yaşıllıqlarla əhatə olunur. Ayda cəmi 550 manat ödəməklə sizin də Avant Parkda 2 otaq studio mənziliniz ola bilər. Bunun üçün Avant Park satış ofislərinə müraciət etmək lazımdır. Həyatın bizə çatdırdığı səslər və xəyallarımızdakı səslər. Bunları bir araya gətirsək, şəhərin enerjisi, ağacların yaşıllıqları arasında böyüyən körpələrin şən səsinə qarışsa, sizləri bir ömür huzurlu yaşadacaq Avant Parkı düşündük. Müasir memarlıq üslubunda layihələndirilmiş binalar, aktiv istirahət üçün düşünülmüş, açıq havada idman meydançası, böyük uşaq meydançası, kompleks boyu velosiped zolaqları, xüsusi qaçış zolaqları, qapalı üzgüçülük hovuzu, 2 mərtəbəli uşaq bağçası, 1000 yerli geniş avtodayanacaq. Avant Group, bizə yaraşan həyat. Bütün bunlardan əlavə, əziz dostlar, bizim bugünkü konsertin təşkilati dəstəyi var axı. Və bu ATV telekanalıdır. 106 FM radiosu, 106.3 FM radioları, onlara dərin təşəkkür. Bunlardan əlavə sosial şəbəkələr üzərindən bu şəhərdəni izləyən insanların sayı çoxdur. Bu hansı platformalardır? YouTube, Facebook, Instagram və TikTok. Bir sözlə, bütün platformalarda bu şəhərdə var və ən son maraqlı məlumatları, xəbərləri, kadr arxası, kadrda olan bütün təfərrüatları siz sosial şəbəkələr üzərindən rahat şəkildə izləyə bilərsiniz, əziz dostlar. Təşəkkürümüzü bildiririk və əzizlərimiz, bir elanı da nəzərinizə çatdırım. Artıq 22 yaşı tamam olur bu şəhərdənin. 22 ildə onlar sizin qarşınızda sevgi ilə çıxış edirlər və konsertlərinin böyük əksəriyyəti bax bu möhtəşəm sarayda baş tutub. Və bu il sarayın da tarixində böyük və əhəmiyyətli bir zaman kəsiyidir. Heydər Əliyev sarayının bu il düz, əziz tamaşaçılar, 50 yaşı tamam olur. Gəlin, ölkəmizin əsas səhnəsi adlandırdığımız bu sənət məbədini yaxşı-yaxşı alqışlayaq. 1972-ci ildə bu saray inşa edildi, yaradıldı və burada çox maraqlı bir, bəlkə də mistikadır bu, bəlkə də nəsə gözə görünməyən bir qüvvələr var ki, bax, belə hörür bir-birinə hadisələri. Rəfailə Coşqun da 1972-ci ildə anadan olublar axı. Onların da 50 illik yübileyi idi bu il, əziz dostlar. Görün nə gözəl, 3.50 yanaşı, Rəfail və Coşqun, 50 illik yübileyiniz mübarək. Və əlbəttə ki, daha bir alqış Heydər Əliyev sarayı üçün. Beləliklə, növbəti səhnəci artıq hazır, gözəl. Xəbəriniz olsun ki, bu şəhərdə təkcə sağ olan bizim səhnə insanlarımıza parodiyalar təqdim etmir. Bu səhnədə dünyasını dəyişən, amma Azərbaycan sənət dünyasına adını, imzasını parlaq hərflərlə yazan insanları da biz parodiya olaraq təqdim edirik, onları da yad edirik. İndi belə parodiyalardan birini izləməyin zamanıdır. Beləliklə, xanımlar və cənablar, bu şəhərdə sevimli sənətkarlarımız Nəzakət Məmmədova və Gülağa Məmmədov. Yeni ad aldın mı? Ya əməkdarda qaldın mı? Səndən yeni ad aldın mı? Ya əməkdarda qaldın mı? Ürəyimi alıqan etdin, fəxri adın yeridirmi? Ürəyimi alıqan etdin, fəxri adın yeridirmi?
artiste həsrət qalır. Xalq artisti kimlər alır? Xalq artiste həsrət qalır. Xalq artisti kimlər alır? Könlüm sual verir sənə, fəxri adın yeridir mi? Könlüm sual verir sənə, fəxri adın yeridir mi? Sənətkarlar aşıb daşır, saylarından alın çaşır. Saylarından alın çaşır. Hamı sənətdən danışır, hamı sənətdən danışır. Fəxri adın geridir mi? Bravo, Yulağa Məmmədov, Nəzakət Məmmədova. Bax, beləcə tarixi də səhnəyə gətiririk və ruhu şad olsun bu dünyadan köçən bütün dəyərli sənətkarlarımızın. Gəlin onların ruhuna bir alqış göndərək. Biz xoşbəxt millətik, çünki bu torpaq elə müqtədir sənətkarlar, elə böyük sahələrdə sözünü deyən, ziyalılar yetişdirən bir cəmiyyətdir ki, odur ki, biz fəxr eləyə bilərik yalnız bu tariximizlə və nə gözəldir ki, bugün də səhnədə var dəyərli insanlar və bu insanlara mütləq daha çox alqış səsləndirməmiz lazımdır, əzizlərimiz. Gecəmiz davam edir. Bir soruşum sizdən. Əhval-ruhiyyələr necədir? Hə, əziz tamaşaçılar, indi hazırlaşın daha bir maraqlı səhnəciyə. Deməli, məmur otağıdır. Qoy aktyorlar gəlmədən bir oturun məmur yerində, görün bu məmurlar özünü necə hiss eləyirlər. Hər halda yəqin yaxşı hissdir ki, bu məmurlar kreslodan hələm-hələm qopa bilmirlər. Ay Allah, nə rahat, nə yaxşı. Məmur olmaq doğrudan gözəl bir işdir ya, sizə deyim. Amma burada əyləşən məmur, daha doğrusu məmurə xanım çox maraqlı xanımdır. Deməli, nazir müavinidir. Yerində düzəldim, yaxşı-yaxşı. Gəlib əsəbləşməsin. Bu xanımın iki kürəkəni var. Kürəkənlərdən biri halal yolla pul qazanan, digəri isə bu məmurənin özü kimi həlləm-qəlləm adamdır. Beləliklə, xanımlar və cənablar, bu şəhərdə məmurun kürəkənləri. Alqışlar. Bəli, elədir də. Az əşi yox, indi qabaqki vaxt öl. Mənim adıma keçirdin, 2 milyon dollardır. Nə qədər olmasa böyük puldur. Keçər bu jurnalistlərin əlinə, biabır olaruq. Bir bacım oğlu var, həm də kürəkəndir. Deyəcəm, onun adına keçirdərsən. Hə, qoy oturmuşuq oturduğumuz yerdə. Nə? Ki evdəki obyektlər qaldı ağzı günə, bilmirəm nə olacaq. Bir tər. Ağaz, qulaq az. Bu, sənə yaş məsələsini demişdim. Hə, bir 5 il azaltsaydıq, yaxşı olardı da. Güya bilmirsən ki, mənim 2 gündən sonra 65 yaşım olur. Hə? Heç olmasa bir 5-ci ildə qalıb işləyərdim də, özümə bir gün ağlayardım. Hə. Hə, özümə yox, uşaqlara da, uşaqlara. Sən Allah yox demə, gör nə edirsən. Gör nə edirsən, bir 5 il azaldaq. Az yox, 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 bizim nazirin də yaşı odur.
Qorxuruq da, hamı qorxu içində yaşayırıq. Yaxşı, xəbər eləyərsən mənə. Yaxşı, oldu, sağ ol. Canım, ürəyim, ciğərim, beynim, şuurum, nəslimin öndə gedəni, qaynanaların qaynanası, halaların halası, sənin ad günün, doğum günün mübarək. Nə yaxşı ki, sən bu dünyaya doğuldun. Anam, anam. Bəsi. Anam, anam, anam mənim. Hada, bəsi. Ağzıma gələn danışma, 100 dəfə sənə demişəm ki, cəmaat içində mənə ana demə, mən sənin xalonam, həm də qaynanam. Qaynan ol, sən də mənim bacım oğlu. Ama... Xala dinə, laf yaxşı olardı ki, cəmaatın içində mənə Laləndə xanım deyəsən. Sənə qurban olaram elə. Xala ana yarısıdır. Bir də məsəl var, deyərlər, ağıllı dana iki dənə inəyə əmər. Dana da, qoyun yox ki. Gəl bana qoyun, kes bir an. Yaxşı, Laləndə xanım, Laləndə xanım. Deyən də. Bunlar kimdir? Usta lan. Nə usta? Adam kimi danış görüm, nə deyirsən, hə? Nə gətirmişəm bunları ki, tez bazar, qapının yerini dəyişib qoysular pəncərənin yanına. O qapını? Bəli. Deməli, qapı açılır, pəncərə də oradan bir az yara açılı qalanda skvaznyak vurur sənin böyrəklərin üşüyərsən, soyuqlayarsan. Ha, mən ölərəm onda, nə danışır? Sən bizim nəslimizin ağ saqqalısan, ağ bir şey yox. Sənsiz biz deyinəyərik. Daha sənin yerlə əl deymək də, düşməsi olur. Davam, şala, başlayın işə. Çeydir. Bir dəqiqə çıxın bayra, ha, lazım bayram. Olsa çağırarlar sizi. Gəl də, ha, gəl də, gəl də. Çıxın. Qalar, sənin... Anabala söhbət edir. Başın xərəbdir sənin. Qapının yerini dəyişmək nədir? Nə? Getdi o zamana, getdi, gəlirdin nazirliyin tuvaletində, hamamında bir dənə o krantı dəyişdirirdin, 1500 yazırdın, gedirdin, getdi. Getdi, indi bir dənə divara mıx vırmaq üçün gərək 8 dənə yerə zəng eləyəsən, icazə o da versələr olar. Getdi, o zamanə yadından çıxar. Nazirliyin bir dənə kaldorunu remont eləyirdi. Bəh, bəh, bəh. Onun şotuna bağda bir dənə basin, bir dənə lift. Zəhrim var, çox getdi yadından çıxar. Sənə yüzdü, mıx da batmazdı təhsil eləməz. O da getdi. Doğrudan iyi, vaxtlar var idi. Ay xala, sən iş maşınımı dəyişirdim. Range Rover üstümə polsuz oturun. Yaxşı, biraz yavaş, sakin. 4 dənə məktub getirirdim, 4 dənə. Uşağın Avstraliyadakı Ali məktəbi. Universitetin pulu bağlanırdı. Canım üçün, oradan getdi. İnanmağım gəlmir. Yox ha, nə danışırsan? Nazirlik 20 kompüterə tender elan eləyirdi. Cəmat 30 min təklif eləyirdi. Bacı oğlu, bunu Allah saxlasın. 230 minə büdcəni fır. İstanbuldakı villanın remont rang cank. O ancaq sənin ağlına gələrdi ki, nazirlikdəki bütün printerlərin kağızını Afrikadan qara ağac kağızına sifat. Sən bilirsən nə köpəy olmuşsan. Həmən öylə printer kağızlarının hesabına restoranı şadlıq sarayı elədim 8 mərtəbə. Rang can. Bəs yığışdır bu rang canlar bu. Doğrudan deyirsən. Hər yer kameradır, mikrofondur. Nazirlikdə tuvaletə gedəndə qorxudan işıq yandırmıram. Çəkib qoyarlar harasa. Evdə, hamamda xalatla çimirəm ki, birdən çəkərlər, qoyarlar bu butuddur, nədir, ora qoyarlar, sonra bir yabır olar. Vasfaleli olarsa xalatla çimərəm nədir? Neyini? Dur, baxım, görün, necə bura qoyurlar kameranı. Yox, deyil. Tapmamışsın. Nəsb, nəsb. Bu nədir? Kaktus. Görürəm, en bunu neynirsən? Bunu gətirmişəm ki, sən burada kompüterdən radiyasiya keçməsin də, sən hələ bizə lazımsın, sənə burada olalım. Bəs o nədir? Bu da ən mağlı göndərib sənə şöbə müdürün. Aha, gənə vəzbəsdir. Bunu... Yo, deyir, naşkür deyil. Deyir ki, bunu özdə Fransadan sifariş eləyib, təmiz fransız çaxır. Dedim ədə, başın xarabdır.
adamla çahıra çahırı verə. Başa düşürədim, o nə deməkdir? Yəni, ti kak jençinə vino. İri ti jençinə kak vino. Nasıl böyle bir şeydir? Yani sen özün şahır kimisin, illerle değerlenirsen, tatlanırsan, ne bileyim, keyfiyetin daha da artır. Sen de süt kimisin. Her defa üzüva ağ eliyir ha? Yok, kaldıkça katıga dönürsen. Sen saklama. Kaldıkça katıga dönürsen. Bu da kaşen afarizmdir. Yazacağım bunu kitaba. Hansı kitabı? Aa, haberimiz yok deyi. Şəcərəmizin kitabını bıraktırıram ben. Şəcərəmizin? Bəs, bəs. Aha, maraqlı. Deməli, baba tərəf olub Şah İsmail Xətai. Nənə tərəf? Nəslindən. Nənəz Şah Abbas. Şah Abbas mənim nənəm olur? Yox, heç Şah Abbasın nəslindəndir. İstəyirsən, lap. Tima nəslindən olsun. Tima kimdir? Timur Ləngin. Yox. Bıla ne bıla? Çina neslinden, öyle yazacağım. Çina kimdir? Çingiz Han'ın. Mangol senin atondur. Bildin? O heç de. Mangol senin atondur. O senin atondur. Bu yazacağım, bu afarizmden caza verirseniz. Hangi afarizmi? Bütçeden biraz pul götürürüm. Halallıkla. Mikrofonla hem gel. Kitabı bıraktırırım. Sakit ol. Bilirsen ne satırlar? Hansı kitabı ye? Afarizmlerle bağlı bu değil, hamısını yazmışım. Onun kişi boynunu yere soxum. O da sözde yüksa bak. Ben demişim. Onu sen sözde yüksa bak, sözde keramete bak. Mene de lalende diyenler. Ne de? Adım lalende. Elin çöreğe çattı kudurdu. Süper. Ay, daşa düşen bu sözü daş eriyer. Sen erimsin. Sonra. Eşeğden düştün asfalt gördün. Mənim şotuma. Ola payaladı, əynimə şalvarı mənim şortuma giyinirsən. Ya da sənə deyirəm de o nə yapacaq? Ən yaxşısı budur. Bura mənim dedemin obyekti deyil. Kimin hoşun gəlmir, rədd olsun. Sözdə hikmətə bak. Axmaq, o mənim sözüm deyil, o bizim nazirin sözü deyil. Salarsan məni zibilə. Sakit ol görəm. Nazirin. Nədir? Nə var hə? Ver görəm. Gətir görəm. Bu atmadın bayrağı. Bundan gözüm su içmir, söz aparıb söz gətirən oxşar. Bu sənədini indi nöş gətirmişsən. Sənə dedim ki, bunu gün ortadan sonra gətir, indi nöş gətirmişsən. Rədd ol, çıx bayra, sonra gətirərsən. Rədd ol, çıx bayra. Ay, gədə. Çıx bayra. Bir dəqiqə, bir dəqiqə. Ay, qudurmusuz. Ay, qudurmusun, ha. Sən deyim ki, nə vaxt mən desəm gətir. Əlin çörəyi çatdı qudurdu, bir dəqiqə aləndi xan. Ay, əynimə şalvara oşotuna giyinirsən, ha? Ay, eşkəkdən düşdün, asfalda o səni göstərdi. Ay, onu da lanəndə deyərlər, ha? Ay, rədd ol da, ha? Kimin xoşuna gəlmir, rədd ol, çıxın. Ay, yox, bu onun sözüdür. Rədd ol, buyum. Sən də? Hey. Nerdi mi? Kişi qırığı. WhatsApp-da o profil şəkilini, mənim şəkilimi yığışdır oradan. Ne üçün? Ayıbdır. Mənliyin olsun. Adam WhatsApp profilini öz qaynanasının şəkilini qoymaz. Statusa qoyduğumu deyirsən. Hə də, statusdir, profildir. Mən nə bilim, telefon işləyir. Mən fəxr edirəm. Məndə ver tutu da, yes. Mən fəxr edirəm. Get kontakta mənim nömrəmi yığanda bilirsən nə adlar çıxır. Laləndə, Laləndənin oğlu. Laləndə tender. Sonra Laləndə faiz. Laləndə şapka. Bala laləndə. Mən fəxr edirəm də səndən də. Sən mənim anamsın. Gərək sən məni doğaydı olsun. Allaha şükür. Allaha şükür. Bəs, şimdirəm. Neynisə? Alo, hə. Tez danış, xalamın yandım. Valla tez elə də. Vaxtı... Sözün yoxdur da vaxtıma verirəm. Kimdir? Mangol. Mangol şimdi. Atamı deyirəm ki. Atonla özün biləsin. Anonla mənim bacımdan elə danışarsan, cigər vaçaram. Üzr istəyirəm. Laləndə xan, mənim ağzım hardan cırılıb ki, mən sizlə, sizin bacımızla, yəni anamla, sizin qardaşımızla mən o tərzdə danışım. Mən görək onda çörəyimdən olub. O gün obyektdən çıxırıq, sən, mən. Nə obyekt? Kimiz qov... Nə obyekt? Obyektdə... Hansı obyekt? Nazirlikdən çıxırıq. Mikrofondur hər yer. Nazirlikdən çıxırıq kimiz. Deməli,
Dostum mənə yığır, deyir ki, yanımdakı maska kimdir? Dur, oğlum, gizləmə, adam maska deyir. Aa, dedi, bağışla, bağışla. Yoldaşındır o. Dedi, mən qatıq. Nə yoldaşım, yoldaşım? Anası. Gör, nətər maska görsənirsən ki, xala. Hamı elə bilir ki, biz sənlə tartışıq. Hədə, gələt eləmə. Sənlə mənim aramda ən azı rus pulu ilə dollar, euro arasındakı qədər fərq. Necə məsələ? Nə bu? Mən istəyirlər? Yox, mən... Alo. Haradasan? Pazarda? Şoförümdür, biraz sakit sesin gəlməz. Bax, gör orada bir 4 kilo, 5 kilo sümüksüz ət götür. Deyəm bir dəqiqə, lazımdır. 5 kilo çox deyək. Mən sənə dediyim nə qədər? Dedim ət lazımdır, yoxsa yox? 3 kilo, can əti olsun. 2 kilo da ayrı götür. Uşaq xoşdur, nə bən. Sonra balıq nə var orada, balıq? Bax, 2 kilo da... Təmiz asatrindir, şveysidir. Şveyz olsun ki, indi zəhərlənənlərə çoxluyur. 3 kilo. 1 kilo da ayrı götür. O da 1 kilonu mən yiyirəm. İkra var, ikra. Bir kilo da qara. Qaradır. Nəvən ölür ikra üçün. 2 kilo götür. Qaşıqla yiyir. Ayrı-ayrı olsun. Ayrı upakovkalarda elə. Üstündə adı da yazsın. Çaşdırmasın. Akşam da restoranın o vipini danış, özümüz oturup çörek yiyecek. Evdekilerle, ha. Sağ ol. Pah! Restoran dedim. Danıştım axı. Alt günü məsələsində sizin restoranla. Doğrudan. Ne yaxşı, ne yaxşı. Nedir? Ne yaxşı mənim alt günü sənin yadında qalır. Aa, mən sizin bax alt günümüzdə, sizin naziriyyə təyinən olan gündə, mənə ilk adıma alan maşında, ilk adıma başlayan obyektdə, sakin. Bu brasletdə, kamera, bu sahatdə, mikrofon, bu saat bunu keçirdəcəm başlayın. Mənə siz heç nə bağışlamamışsınız. Hə, de görüm neynəm sən. Deməli, deməli. 6 minə ya 8, 10 minə bağlı. 10 manata banner danışdım, belə 10 manata, belə, belə, belə. Bildim də, hə. Üstündə sizin şəkili, aşağısında yazılır, laləmdə 50. 50 nədir də, mənim 65 yaşım olur. İtin balasıdır, mən sizə 48 yaş verərəm, maksimum. Sonra? Sonra, bir 50 min dollara... 50 manata, 50 manata. Nüsrət yoxdur, qıpıçino. Onu çağırtdırmış, o torto kəsəcək. Sonra 200 min euroya, 200 manata. 200 manata, 200 manata. Şeylər danışmışam. Birinci başlayır, pış, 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 pış. İkinci, dıxanya. Burduş, burduş, burduş. Ürəklər çıxır, kəpənəklər, quşlar. Axırda bilmə, elə bir yer silkələnir, göydə yazılır. Anaların anası, laləndə. Hər şey ələ. Yüksək səv... Sən içki içmişsən. Mən də bunu kiməsə pay verərəm. Vurar anı dostum. Yaxşı, mən getdim üzümü ağaləmək üçün. Yeri. Deyil, aksinəm, göb başını çıxırdım. Salam, mələk. Neyinirsən? ABD çıxmısan? Biz çıxa bilmirik. Nazir çıxmasa, biz də çıxa bilmirik. O çıxsa, biz də çıxırıq. Sancı dolub qarnımıza. 70 yaşı var da, bunları da çıxardırlar. Necə, necə? Kimisə gətirsələr təzə, o da bizim hamımızı vırıb atacaq bayra da. Təzə süpürgə başqa zirə süpürür də, bilmirsən. Mən... Güyə bilmirsən də ki, mənim 2 gündən sonra 65 yaşım tamam olur. Demişəm də, demişəm düzətsünlər. Görək, neyiniyirik də? Heç yox, 5-cə ildə işləyə bilsəydim, əli olardı. Çox yoxdur, 5-cə il.
Bax, uşaqları yerbəyər eləmişəm. Nəvələrimi yerbəyər, bir dənə nəticələrimi də bir gün ağlasaydım. Londonda oxuyur da yazıq uşaq. Görür oradakı o bahalı maşınlardan, kezə gülür. Ürəyim parçalanır. Baxır mənə videodan ağlayır ki, nənə yaxşı maşın istəyirəm. Yo, söz vermişəm, alacağım, alacağım onu. Yox, yox. Kiçik qızla oğlumu əla. Yer bəyər eləmişəm, hər şey yaxşıdır, dolanırlar. Bu böyük qız, dərd oldu da, dərd oldu mənə. Ağa, sizin nazirin bacı oğlu istədi, gedmədi. Bank müdiri istədi, gedmədi. Nə bilim, hardan kim istədi, gedmədi. Getdi, bunu seçdi, bu kommunist köpoy oğlunu. Ki elmi tədqiqatın üstündə işləyir. Alim olacaq bu. 800 manat maaş alacaq, mənim qızımı ağ günə çıxardacaq. Qızlarımın ikisinin də seçimi bu idi. Düzdür, biri bacım oğlu, əl çəkmədi, indi day. Hə, bu yandırır məni, yandırır. Yaxşı ki, qızın adını bu gədədən gizlin yazdırmışam nazir deyə. Konvert verirəm. Belə də ayda 8-10 min ancaq çatdırır. Hə, bir tərk olansın demişəm, deməz. Neyni edə? Çölə atmayacaq ki. Balamızdır da. Mən bir dənə bax sənə soruşum. Deyib bu maaş məsələsi. Hə? Hə? Yox. Yox, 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 yox. Sən mənim canım, sən özün heç adi adama demirəm. Ben məmursan da ayda 300 manat maaşa neçə saniyə, neçə saniyə yaşaya bilərsən. Mən heç özüm 10 saniyə yaşamaram, bir deyim bak deyib elərəm. Hə? Məsələ. Neysə. Qulaq as, biz sabah saat 6-da səninlə kosmetologda görüşməliydik də. 6-da. Hə. Şö, oldu, sabah saat 6-da kosmetologda görüşürük. Bismillah, sağ ol. Salam mələkim, sən bismillah. Qorxdum, bir gələndə xəbər elə də. Qorxmayın, nənəm də. Elə səndən salam, Laləndə xanım. Əleykümə salam, əleykümə salam. Sağ ol, oğlum. Sən necəsən? Sağ olun. Hə. Sizi təbrik edirəm. Hə? Çox sağ ol. Nə ad günümü? Yox. Zəfər bayramı günü münasibəti ilə. Çox sağ ol. Ad günü. Çox sağ ol. Sənin kimilər nə haqdı oğlum bu dünyə. Nə deyir? Heç nə, biraz qulaq şahidi oldum. Hə. Laləndə xanım. Bəli. Yaşlı insansız bugün sabah... Yani onu demek istiyorum ki bu kosmetologdu, botokslu, ne zirzibildi, bunlar ayıptı. Eylemeyin, yaşımıza başımıza yaraşmaz. Koca arvatsız. Ben istiyordum ki Azerbaycan hanımı ümumiyetle öz koduyla kocalsın. Onun da yüzünden nur, eski yolmur. Başa düşürsünüz. Çok sağ ol. Öyle bunları demek için gelmişsin değil mi? Yeah. Sen bir tane qara yara olmuşsan da bizim. Hə, bəs nə edəb gəlmişsən? Açarım, buyurun. Nə açar? Maşının açarı. Çox sağ ol. Ha, qoy qalsın, sürəydin də. Yox, lazım deyil. Maşını çıxartdım öz fiyatımı. Fiyat rahatdır mənim üçün. Hədə, fiyat hara, Lexus 5-7 hara. Sür də, uşaqlar da rahat gəlsinlər. Yox! Zəhrimə rox. Fiyat manövrləri rahatdır. 500-5 litr benzin giyir. Parkı da çox rahatdır, bəli. Hmm, yaxşı. Evə gedirsən buradan? Bəli, sağ ol. Zəhmət olmasa bu konverti verərsən də qızıma. Mən rüşvət götürmürəm. Rüşvət deyil bu. Rüşvət deyil. Bu Türkiyə putyovkadır. Gedərsən qızımla, nəvələrimlə bir 10 gün dincələrsiz. Yax! Azarox! Mənə sizin haram pulla alınan o putyovka lazım deyil. Mən özüm köpü. Ay Allah, köpü yığaram öz maaşımı. Biraz boğazımdan keserem, biraz uşaqların boğazından keserem, biraz arvadın boğazından keserem, özüm apararam onları istirahete. Bura, zada, xınalığa. Sen o pulu köpü yığana kadar benim kızımın ağzından köpü gelecek. Gelmez. Bəs, bəs. Sən bax, burada yoxmuş, hep buradasan.
Niye? Ben elmi işçiyim. Ben elmi tədqiqatla məşğulam. Hmm. İndi bir kəllərin üstündə işləyirik. Deyə sən orada nə baxsan, məmur kəlləsi olub, içi boş olub. Yox, atın kəlləsi olub. Nədə? Məmur kəlləsi olsaydı onu yaxşı yerdə bastırardılar. Bədənə o üzə çıxmazdı. Şübhələnirəm. Dərzi oradadır, dərzi. Demişdim gəlsin. Bədənin bastırıblar. Başı qalın çöldə. Başı çürüyüb. Amma bədən... Haram yiyen biri de geldi. Bunun ölçülerini götür. Hayır ola, ben kefen zakaz verirsiniz. İsteyerdim böyle memnuniyetle ama... He de lasın titirirsen beni. Evet, he paralandı mı ortada? Bu dakik dersi. Kaldır, kaldır kollarını. Bu ne sen bana idman forması Yok, bu sana tahta yeşil Ben yıkacağım beni. Götürdün öz. Ha, get hasan hazır olsa. Karandaş karandaşın düştü. Öz almayı bak. Öz puluyla al, haram pulla. Onu bir hiç geçine değil. Oğlum, bir tane sana bir söz diyeyim. Bəli. Xətirvə deyməsin. Buyur, mənə kostyum zat lazımdır. Mən kostyum. Mən sana dedim kostyum lazım. Ha, yoksa. Nə? Mən biraz bilirsən, Nə münasibətlə, nə kostyum tikdirirsən? Deyən də, bilirsən ki, bu yaxınlarda mənim ad günüm olmalıdır. Hə, haram yığanlar yenə yığışacaqsınız bir yerə, İstanbulda gəmidə eləyəcək. Burnumuzdan gəlsin, bu cəmaatdan oğradığımız pullar necə ki gəlir. Ah, pilkə pilkə, pilkə pilkə. Axırları da o qara torpaqdır. Heç yadda da qalmırlar, amma mən bir elmi işçi olaraq, Öz tədqiqatlarımla yadda qalacaq. Gözdə səni muzeydə qurudub saxlayacaq. Bəli. Sən də torpağa gedəcəksən də. Qulaq as. Ad günümdür. Deyə-deyə gözə gətirdin. Daha İstanbulda eləmirik. Elə burada bir gəmidə eləyəcək. Balaca bir məclis 600 nəfərdir. Bilirsən, necə, heç bilmirəm, necə deyim sənə. Ay oğlum, mənim şoförlərim, mənim sürücülərim səndən qəşəng giyinirlər. Nasıl? Keçən il sən... 3 ildir ki, eyni kostyumda gəlirsən mənim ad günümə. Əsas insanın daxilidir. Hə. Keçən il Nazir Mavini mənə deyir ki, ay Lalə xanım, bu silesirdir, bu ət qəssabdır ki, bunu niyə çağırmışsınız məclisə? Dedim, yox, bu mənim qara yaramdır. Bu dedim, qızımın, böyük qızımın yoldaşıdır. Usbet eləməyib də əynini dəyişməyə, ona görə belə gəlib, hə. Siz mənə görə niyə utanırsınız? Bu mənə rahatdır. Yox, yox, sənə rahatdır, mənə nə rahatdır da. Axı, mən nə üçün sizdən elə-belə nəsə bir şey almalıyam, axı. Elə-belə yox. Elə bir ki, bax, gələcək ad günü və mən sənə hədiyə eləyirəm. Yax! Zarıq. Onda elə bir ki, götür giyin, qaytararsan. Yax! Ay götür qaytararsın, ay yetim! Yetim? Yetim! Zəhrimə. Yetim, sizin fikirləşdiyiniz kimsəsiz, atasız, anasız deyil. İslamda yazılıb ki, yetim təhsili, tərbiyəsi, əxlaqı olmayan insana deyirlər. Bax, əxlaqı, tərbiyəsi, təhsili olmayan insan... Həmişə kimdənsə aslı olur və heç vaxt öz fikri olmur. Məmur işləyəndə cəmaatın haqqına girib rüşvət alır. Olsun. Hakimlik eləyəndə kiminsə evini əlindən alır, azadlığını əlindən alır, kimdənsə aslı olur. Həkim olanda kiminsə canını əlindən alır. Bax, yetim olardı. Onların heç vaxt Nə əxlaqı, nə tərbiyəsi, nə də təhsili düzələcək. Onun linkini sizə göndərəcəm Laləndə xanım. Ehtiyac yoxdur, da bildim də. Bax, yetim elə adamlara bir... Şad xəbər! Mr. Google, hədi görüm. Şad xəbər! Sizə şaddığı cəmaata... Yox, cəmaata şaddı, sizə şok xəbər. Hə, nədir, daydinə ürəyimiz partladı. Deyim? Hə. Trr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 r
Neye göre çıkarttılar? Yəqin 70 yaşı tamam olub, harama göre çıkartmazlar ki. Təmiz işdir. Hədə, o şeyleri zaten hamısını yıxıştır. Təxirə sal, o cappuccino nədir, onun hamısını yıxıştır. Pullarımı vermişsən,
Onu da saklayarsan anonun enerjisinde part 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 eliyersen. Yetimin biri daha azaldı. Nazirimizi işten çıkarttılar. Neye göre? Neye göre? Ha deyin ki Azerbaycan'da memurlar, nazirler. He 40 yaş, 40 yaş neymiş? 70 yaşı keçirtmirler. Düşer, düşmezi olar. Eşittim. Belə əziz dostlar, nə gözəldir olduğu kimi hər şeyi göstərmək bu şəhərdə həm də bu özəlliyi ilə seçilir. Əyriyə əyri, düzə düz. Sevdiklərinizlə birgə Avant Parkda sağlam və rahat gələcəyinizdən əmin olun. Yeni yaşam tərzinə, yeni mənzildən başlayın. İdman meydançalarının, velosiped zolaqlarının, spa fitness mərkəzinin və özgüçülük hovuzunun sağlamlığınıza xidmət etdiyi, ailənizin rahatlığı üçün uşaq bağçası və kinoteatrın olduğu yaşayış kompleksində ipoteka və ya faizsiz hissə isə ödəmə imkanı ilə sizin də mənziliniz olsun. Avant Group. Bizə yaraşan həyat. Və biz bu şəhərdə elə konsertimizi davam edirik, əziz dostlar. Mən bir sözü sizin diqqətinizə yetirim. İnformasiya dəstəyi. Bu haqqın az, axar az və zirkala az. Dərin təşəkkürümüzü bildiririk. Və davam edərək proqramımıza, əziz dostlar, mən nəhayət qonaqlarımız sırasında onu özüm bilərəkdən ən sona saxladım. Əvvəla illərin sənətkarıdır. Qoy yekun olaraq o gəlsin səhnəyə. Və bundan əlavə də onun o gözəl səsi, sənəti və biraz sonra biz onun nəinki özünü, hətta oxşarını, parodiyasını belə səhnədə görəcəyik. Bugün qonaqlarımız arasında sevimli sənətkarımız, Respublikanın əməkdar artisti Ruhəngiz Musəvi iştirak edir. Gəlin alqışlarla Ruhəngiz xanımı səhnəyə dəvət edək. Ruhəngiz xanım, indi sizə bir sözüm var. Siz özünüzü səhnədə görəcəksiniz. Mən çox maraqlıdır. Bir parodiya var sizə. Mən sözün düzü deyim. Yenə deyirəm, mən çox düzgün adamam. Nə var deyirəm. Ancaq düz danışır. Mənə Allah verdi zən vurub, Allah verdi yolçu. Dünən idi, deyəsən, ya sıra. Ay Ruhəngiz, ölmüşük gülməkdən. Mən əvvəla dəvət eləmişsiniz. Mən, yəni, nəyəsə görə gəlməmişəm. Ay, məni parodiya eləsinlər. Prosto, mənim özümə maraqlıdır bu sənətkarlarımız. Onlar əsl sənətkarlar. Bəli. Mən də bir onları izləyim. Mən də onları hamı kimi çox istəyirəm. Amma mənə Allah verdi zəng vuranda, o sözdə tez-tez deyirəm, düz danışanam. Bilirəm, bilirəm. Allah verdi, hə, Allah verdi. Hiss edirəm nə deyəcəksən. Deyir, ay balam, ölmüşük gülməkdən, bu coşqun səni necə parodiya eləyir, sənin hərəkətlərini. Dedim, yaxşı, dedim, heç olsa bir şey deyinə də görüm. Yox, desəm maraqsız olar. İndi inşallah burada görərəm. Bax, indi siz bayaqdan bəri danışıb hərəkətlər edirsiniz. Onların hamısını eləyir. Hər şey var, hər şey var. İnşallah, inşallah burada baxarıq. Bu da var, bu da var, bu da var. Hər şey var. Sağ olsunlar, çox sağ olsunlar. Ruhəngiz Musəvi, Respublikanın əməkdar artisti. Bizim əziz sənətkarımız. Və toy təki qismət olsun elimizə. Amma bir toy şənliyi. Onsuz olmaz, toyların yaraşığı, bu şəhərdənin simbolu, Sirtuş Çöl Çəmənli gəlir. Aleyküm, hər vaxtınız xeyir olsun, gələn əyəqləriniz var olsun, əl çalan əlləriniz var olsun. Belə gözəl toy məclislərindən cəmi Azərbaycan xalqına nəsib olsun. Nə tərsiniz, koronadan sonra? Toylar zatlar var, özünüzə gəlmişsiniz. Ara bir adam peşmən olur koronanın qutarmağına. Dəvətnamə dalınca gəlir, sən o çatdıra bilmirik.
Hər vaxtınız xeyir olsun. Zarafat elədim, təki həmişə xeyir işlər olsun. Və bu günləri məclisimiz çox belə gözəl bir məclis olacaq. Maraqlı qonaqlarımız olacaq. Onlardan birincisini sizə təqdim etmək istəyirəm. Saxla, qadaqam. Saxla, nədir? Maşın tutur, gəlmə. Ay, saxla, saxla, ver sağa. Sən kimsin? Sağa ver, saxla. Nə lazım? Ay, sağa qurban olum, üzr istəyirəm. Bəlkə də ağıllı söz deyirdin. Sözünü kəstim. Axırınca bu olsun, nə? Salam, mələkə. Nə lazımdır axı sana? Ay. Kimsən sən? Mən Stoyankaya, Stoyankaya şikəm. Maşınları park eləmək işinə baxıram. Başa düşdüm, gördüm. Deyirəm, yəni sənin burada nə işin var? Git maşınların yanına da. Ay, mən ta bezmişəm. Ay, mən ta tənge gəlmişəm. Ay. Nədən, ey, nədən bezmişsən? Ay, ay, üzümü tutub toyun əvvəlindən, hə? Toyun əvvəlindən sizdən xahiş edirəm. Sizin qadağınızı alım. Ay, mənim də arvad uşağım var. Ay, mən də evə vaxtında getmək istəyirəm. Ya çıx ged evin eşit, səni burada saxlayan var. Nə tər gedim, hə? Nə tər gedim, mən Şarlıq Sarayından axırıncı maaşın çıxmamış, mən heç yerə tərpənmərəm, özümə söhüş qoymuşam. Nə deyim? Canın üçün. Ay, siz də kişi olun, hə? Nədir, nədir, 50-60 manat pulu yazdırıbsınız. Özü də rengin kimi tanıyıram, ha, hansılardır. Bax, ikisi oturub orada, biri burada, üçü də orada. Toyun axıratan otururlar dördə kimi 300 manatlıq yemiyyələtən. Hələ keçən toyda bir dəstə var idi. Saat düz 5-də getmişim. Canın üçün ikisi gedir tualetə, qaytarır, gəlir təzdən yiyir. Qaytarır, gəlir təzdən yiyir. Ay, şoluna, mən də evimə vaxtında getmək istəyirəm. Ay, mərfətin qonacan olsun, bunlar qonaqlardır. Kim, hə? Bunlar. Saydıqlarım qonaq deyil, hə? Nə xənəkdirlər, nə xənək. Nə xənək nədir? Xələf şiqdən, hə? Niyə elə deyirsən, ayıftan, hə? Ay, təsəvvür elə. Toy qutarıq. Bağzalı çalınıb, qolunuza qüvvət, bəylə gəlin. Təzə Romuatto evinə gedib, uca pulu da sayıblar, bölüblər, xərci borcu bağlayıblar. Bunlara bax, göt buna, bırax bəylə gəlinin sağlığına, qoy, xoşbəxt olsun. İti bağlayım sən elə. Ayə, bəylə gəlin uca xoşbəxt olub, toyun ikinci gününü yaşayırlar. Çıx cəhənnəm ol, xaravana mən də gedim xoşbəxt olun, nə evdə? Elə demə, sən Allah elə demə, pulunu verəcəklərdən. Kim, hə? Bu maşın. Onların sifətinə bax, o verəcək, o verəcək. Bu pul verəndir, sən canım, ona bax. Ondan pul çıxsa, dərd çıxar. Canın üçün, bizi görəndə, aya əylif 20 qəpiyə axtarırlar. Onu düz deyirsən. Elə sorulur ki, yalandan güya telefonla danışır. Belə zadəri görmür, çıxdı, yetdi. Canın üçün, bax, muzikantlara pul verirlər. Müğənniyə pul verirlər. Verirlər. Əfsəntə pul verirlər. Bəli. O göbək rəksi oynayana, orasında, burasında pul basırlar. Ay, bizə çatanda, bizə çatanda o 50 qəpiyi bir matı vermirlər, dağam, vermirlər. Hazır alın canlarını. Öz aramızdır, sizdə də az yoxdur, ha, bu parkofşiklərdə. Maşın saxlamağa gələndə birinizi də tapmırsan. Elə ki, istəyirsən, çıxıb gedəsən, lampadan çıxan cin kimi çıxırsınız sırası. Parkofka bilmir. Yaxşı, mən elə bilirim, sən bizim tərəfdəsən. Hay? Niyə axsıyırsan? Dünənki toyda bir qadın gəlmişdi, qadın xeylağıydı. Maşınını park elətdirirdim canınız üçün. Günümə güzər anıma. Deyirəm, xanım, zəhmət olmasa yerində eş, sonra ver, saxla! Ay, bir də gördüm ki, cəmdəyimin yarısı bir şotkadan obırtı şadlı sarayına keçib. Oradakı parkopşikdəki istifadə elədi məqamına, gəlib məni elə təp eləyir, deyir mənim ərazimdir, sən bura niyə girmirsən? Deyir mənim maşın vurur, ver mənim, yarı cəmdəyim oradan. Bir təhər bir cür çıxdım, qadın mənə yaxınlaşıb bilirsən nə dedi? Sən canın dayı, bağışda, zatı, tormozdan qazın yerini səhv salmışam. Batasan sən elə. Elədir. Ay, mənim uşaqlarımı yetim qoymaq istəyirdin. Elədir. Ay, kişilər, arvadınıza maşını alırsınız. Birinci öyrədin maşın sürməyi. O saat yedir zat alırlar. Nədir, o prava alırlar, sürpriz eləyirlər. Sonra maşını alırlar, sonra öyrədirlər. Ay, birinci öyrədin, sonra prava alın, sonra maşını alınlar, ha? Özlə bunların park eləməyə düz 25 dəqiqə çəkir, canın üçün. Ay, sağ sol eləmək əvəzində, dala qabağa, dala qabağa, dala qabağa, dala qabağa. Bala, bir sağ sol elədən, özlə saxlayanda canınız üçün.
4 tane tankın yerini tutur. He he düzdür. Oynar bir kız. Maşını obrisi maşına o kadar yakın saklamıştı ki. He. Yazık şoför yaşlı furgon maşınıydı. Görsün. Bagajnikten keşti oturdu maşında. Görsün. Canın kızı. Fırsattan istifade edeyim. Edeyim. Hemen sırtı adam gönderdi. Canın kızı. Cemaat 100 manatlık menüsü olan toyun park hakkı 1 manat. 50 manatlık menüsü olan toyun park hakkı 50 kehri. Canın kızı artık sizden hiç ne istemeyin. Bunu verin gidin. 500 manatlık menü. Ta yetim. Onlar parkovçuk özlerinden getirirler. Onda bize bir harnoy olur. Sana bir söz diyeyim. Ama... Çok ayakta saklama hemen. Deyirler ki siz parkovçuklarının çoxu devlet yol polisinden el bir işleyirsiniz. Zeng gelirsiniz ki burada piyan var. Gel onu götür apar. Düzdür. Sen pulumu kesende, mana söğüş söyende. Sen pulumu kesende, mana söğüş söyende. Kayı tutan da seni, hatırlayarsan beni. Kayı tutan da seni, hatırlayarsan beni. Cənablar, xüsusən də xanımlar, xanımlar, mən sizə bu günləri iki əhvalatı danışacağam, yəni iki situasiyanı, hansında ki, o situasiyalarda xanımlar iştirak eləmirlər. Bu nədir? Bu sırf xanımların özlərinin olduğu, bəylərin özünün olduğu yevişmək məclisi, hansında ki, bir dənə də olsun xanım olmur. Deməli, orada adətən kişilər oturub yeyirlər, içirlər. Və birdən xanım zəng edir öz həyat yoldaşına. Sən Allah qadanızı alım, xanımlar. Doğrudan zəng edirsinizsə, bir özünüz özünüzü alqışlayın. Qalanın hamısı mələkdir, belindən qanad görsənir. Heç kəs zəng eləm. İndi kişilər, bir özünüz özünüzü alqışlayın, amma kimə zəng olunur, onlar alqışlasın. Siz nə gündəsiniz ya? Xanımlar, ilk növbədə onu deməliyəm ki, zəng eləyəndə həmən məclisə kişinin mənliyini taftalayırsınız. Kişini həmən məclisdə dostlarının yanında alçaldırsınız. Çünki o dəqiqə, yəni kişi olur ki, adboy verə bilmir. Adboy verən kişiyə borzu kişi deyirlər. Adboy verə bilməyənlə, Saraz deyir, hə, gələcəm dostlarımla, filankəsindən oturmuşam. Bir neçə saatdan sonra gələcəm, filan restoranda oturmuşam. Adboy verən kimi dostları başlayır, hə. Bir qaynatanga da yıx, zəng elə, atçot ver. Dinən haradasan, kimlər nəsə. Nəysə, kişi olur ki, bəyək dediyim kimi, zəng gələndə adboy verir, vecinə dövür. Bu, doğrudan da bərkədən borcu kişidir. Sonra... Kişi olur ki, yadından çıxır telefonu xodunu almağa və arvatdan zəng gələndə belə bir mahnı gəlir. Sevgilim, sevgilim, könlümün səsinə cavab ver mənim. Mahnı gözəl mahnıdır, amma məclisdəkilər biləndə ki, o zəngi, o mahnını arvadının zəngim selinə qoyub. Həmən momentdə o biabırçılıqdan ölüb yerə girən kişidir. Sonra kişi var ki, zəng gələndə qaçıb bayırda danışır. Ümumiyyətlə, arvadına bildirmək istəmir ki, məclisdə kimlər var. Xanımlar, mütləq lüboy kişinin bir şit dostu olur. Hansı ki,
Görür ki dostuna zəng gəlib. Başlayır səy səy şiçit qadın səsindən danışmaq. Aaa Farid, açadama kuda paydum. İnandırıram sizi ki her defa bu şiç zarafatı eləyir, her defa turufkanın başında arvad ite dönür. Bu nəinki belə kişinin, nəinki arvad cəhətdən, dost cəhətdən də bəxti gətirməyən bir bəxtsiz bir kişidir. Buna zivilə düşən kişi deyirlər. Sonra kişi olur ki, doğrudan da məclisdə oturur, məclisdə doğrudan da qadın xeylaqları olur və danışandan sonra adboy verməyi unudur. Deməli, gülənlərin başına gəlir. Xanım da məclisdə olan söhbətlərin hamısını eşidir. Bu kişilərə intihar edən kişilər deyirlər. Xəttə söyüş-söyən xanımlar olur. Köpəy oğlu, harada oturmuşsan, kimlərlə oturmuşsan, tez cavab ver. İki də mədəni buradan. Axşamı xeyir, əzizim, axşam. Əzizim, zat demə mənə, heyvan oğlu, heyvan. Sağ səni gəlib orada cırıq-cırıq eləyəcəm. Harada oturmuşsan? Bəli, bəli. Axşam evə gələndə nə alım, deyirsən. Canına zar al, çor al, de görüm, harada oturmuşsan? Amma ki, axıra qədər təmkinli olur. Və arvadın söhbətlərinə cavab vermir. Belə kişilərə kantofka kişilər deyirlər. Bax, buna çox üzüldü. Bir gömrükçü dostumuz var. Arvadın adını bir vaxtlar telefonda general yazmışdı. Arvaddan zəng gələndə hamı gördü ki, general zəng edir, hamı sakit oldu ki, dostumuz zivilə düşür. Bir günləri də bu qaqam evdən, generaldan mesaj gəldi. İndiki telefonlar bilirsiniz ki, telefonun üzünə çıxır mesaj hamısı. Kişilər var, deyim ki, biləsiniz ki, onu düzəltmək olur orada. Mesaj görsəndir. Neyse, mesaj gelir, mesajda yazılır. Biz yatırıq, akşam eve gelende kapını öz açarınla aç. Mekanist ki bu olur, generalin yanında çumu əsgər ki. Video zəng, video zəng gelen hanımlar var. Yazır qabaqçadan, korkma. İndi sənə görüntülü yığacağım. Səsimi çıxartmayacağım, korkma. Göstər görün məclisdə kimlər var. Kim idi əl çalan? Sən Allah, əlinizi qaldırın, görün nə olar. Biri burada. Yedi oldular, bəy. Nəsə, Allah sizə səbir versin. Bu yetim də zəng gələn kimi güya dostlarını çəkir. Güya fotoaparatla çəkir belə. Belə. O momentdə özünü çəksə yaxşıdır. Çünki infarkt almış bir vəziyyətdə olmuş. Və təzə evlənən kişilər var. Təsəvvür eləyin ki, arvad turufkanın başında boy verməmiş kişi ucə evdə olur. Ona malad o kişilərdən deyilmiş. Və kulminasiya nöqtəsi. Arvad var, zəng edir kişiyə, deyir ki, tez elə nə qədər gec döl, aradan çıx ki, şotu sən verməyəsən. Bax buna, dembel kişilər deyirlər. Çox sağ olun. Mən növbəti qonağımızı dəvət eləmək istəyirəm. Hamımızın çox sevdiyimiz, hamımızın sənətinə çox hörmət elədiyimiz. İndiki halda, nə deyim, onu istəyərik ki, hamımız məclisdə görək. O da təşrif buyurub, gəlib bir gün bizim məclisə. Alqışlarınızla, musuqunla, Ruhangiz xanım Musəvini mən məclisə dəvət edirəm. Ruhangiz xanım, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Mənə siz toy lazım deyil. Ruhangiz xanım. Mənə bu toy lazım. Hayır Ruhangiz xanım. Mən şəxsiyyət. Ruhangiz xanım, toy indi başlayıb. Mənə bu toy lazım deyil. Mən artıq dərəcələ sizdən üzr istəyirəm. Tuş verin. Mən Ruhangiz xanımı özüm də çoxdan da görmürdüm. Mən dedim ki, bir yaxşı görüş alınacaq. Nə ilə
Getdi, getdi. Rüvengiz xanım çox yuxa qəlbli bir insandır. Yəqin bərk xətirinə dəyiblər, ona görə də çıxdı, getdi. Tuş verdi, ona görmürsən danışmamışam. Bilirsiniz, növbəti qonağı, dən görüm siyahıda kimdir, növbəti qonağı bura dəvət eləməzdən qabaq, sizdən bir dənə də tuş istəyirəm. İkinci bir monologla sizin qarşınızda çıxış eləmək istəyirəm. Deməli, bu nədir? Bu elə bir məclisdir ki... Burada... Mən bu toy lazımdır. Qapı hardadır burada? Qapı, qapı deyil burada. Çıxış harada. Rühan, sən buradadır qapı. Harada? Burada, burada, burada. Mən bu toy lazımdır, orada. Arifən gizləm, qadan qalın, toy indi başlayıb, hara gedirsən, indi gəlmirsən. Yo, yo, dən yo, görə yo. Bir söhbət eləyək, görək nə var, nə yox. Mənə bu nə tərdir? Sən Allah xatirinə kimdir? Aparım mənə 30 durum. Salam bəy. Salam bəy. Necəsiniz? Sağ olun, yaxşıyıq. Allah sənə şükürlər olsun. Rangiz xanım. Mənə bu toy lazım deyil. Bildim mən niyə? Nə olub? Aparım mənə 30 durum bir hörmətli qonağı. Aparıb oturub musqıntı. Salam bəy. Siz bizə başa düşmüyün. Bu zat başa... Mən... Ha. Rəngiz xanım, ayıft olmasın. Mənim muzikantların yanında 30 durub orada. Məni, Rəngiz Musa. Ayıft olmasın, harda 30 durmalıdır ki? Muzikantlar, müğənnilər, aktyorlar hamısı bir stolda oturur, qonaqlar ayrı stolda oturur. Başa düşürəm. Mən də bunlarla oturmuşam da, yetimlərlə oturmuşam mən. Yox, mən başa düşürəm, mənim muzikantlara bir hörmətsizliyim yoxdur. Amma nə muzikantda da, nə müğənni, nə muzikant. Mən, deməli, bəyin anası ilə... Uzaq, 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 elərdə, ölmədim mənim, həh, bıraq əs, ondan qohumam, körpü məsələsi. Həh, keçəndə sürtüşmüşük bir körpü. Həh, məni bir ay yalvarır ki, mənim oğlumun toyudur, gələsən, əl çəkmədi. Mən də dedim ki, mən toylara getmirəm, mən hörmətliyəm, mən izzətliyəm, gedirəm, mən belə seçirəm də. Yəqin istəyib ki, pul verməz. Həh, qohum, nə? Mən danışmaq istəmirəm, amma indi sən soruşdun, qapı buradadır. Yox, yox, qapı, mən qapının yerini tez-tez dəyişirlər. Mən sağ, mən də bəyək deyirəm ki, mən yaxınlaşmışam bunlara deyirəm ki... Söyə deyirəm axı, deməli, bir ay qapımda yatdı, dedi ki, sən nə vaxtın olsa, mən o toya sən, mən də, yəni, çağıracam. Çağıracam səni toya, məni. Mən aparıb muzikantlarla oturub, ayıb da axı. Özü qonaq kimi, yəni mən pul yazdırmışam. Hədə pul verməsin, yəni. Mən də bəyək deyirəm ki, niyə yaxınlaşmışam onlara ki, Rangiz xanımı harada söz verim, deyir, əsib gör, harada boşluq oldu, qoy oxusunda. Xatirinə deməsin, yəni söhbət bəl, belə olmuşsun. Ümumiyyətlə, mən bilirsiniz, mən şeyim, səmimi insanım, mən görməyən nədir, elə doğru nədir. Yox, yalandan elədir, mən burada... Siz bu yandaydınız. Qulaq eşitdiniz, mən sənə inanırım. İnan. İnanırım, mən insanın hamısına inanırım, ona görə bugün deyəm. Deyir, mən... Məlim, mən... Bir sən... Deyərdim, amma demək istəyərəm. İstəyəm, deyəm. İstəyəm, istəyəm. Ay Allah, ürəyim partladı mən. Mən ürəyim... Deyəm, ona görə çağırmışam sənə. Deməliyim, mən... Mən, deməli, istəyirəm ki, deyim, bəy, bu anası gəldi evə bizə. Dedi ki, bəs, toy oğlumdadır. Oğlumun toyunadır. Hə, sən belə eləmə də, sən bu toya görə özümü niyə asırsan? Səni yaxşı toylara aparacaq. Sağ ol. Hə, deməli, mən, nə danışırdım mən? Sən gəlmirsən bu toya, qapını axtarırsan, mən də deyirəm ki, yoxdur qapı burada. Nə bilim, adam hər şey demək istəyir. Amma deyəcək. Deməli, mənə çağırdı toya, toya çağırdı. Onu deymirsən, Allah onu deymirsən. Deməli, həm. Qoy mən səndən söz soracaq. Soruş. Rüvengiz xanım, bax, mən eşitdiyimə görə, bu gəlin bəydən bir balaca böyükdür. Getdi, bir yarım saat çəkəcək. Orada skoru çağırdım. Mən koronadan ölməmişdim, məni bu öldürəcək. Biraz, biraz nədir? Canım, can, senin zatdır. Şey, nə biraz ya da? Bu, Rusiyada bəyə olan yaşayırdı orada. Bilirsən də Rusiya, ora.
Orada yaşıyordu, orada prapskaya düşmek için bir daha... Prapskaya düşmek için bir pensiyoner Arvan'la evlendi. Prapskaya düşüp, olup Moskova vatandaşı. İndi ki zattı. Bu da oturmak olur. He, otur, rahat otur. Zattı, indi... Bu... Sen yerimizi de salacaksın. Alem karışım, mesleğe biti bakın indi Moskova'da. He, indi zattı. Şey eliyler. İndi Ceydiler de tuta tutta ki orada seferberlikti Rusya'da, Ukrayna muharebe. Ukrayna muharebe. Sen bilirsin ha Ukrayna. Yok. Git bir oran. Zat. Kim? Putin. Adam her sözü demeyi istemiyorum valla. O ona göre oradan kaçıp, oradan kaçıp. Gelip bura Azerbaycan vatandaşı. Hop şimdi sen bunlardan inci misin? İndi bu yanında oturduğu arvat da nöbeti bir pensiyonerdi, Rus'tu. Onu da alıp, ki Bakı propiskasına düşsün, olsun Azerbaycan vatandaşı. Bak bunlar bile zaraz adlılar. Sen, bunlar senin katiline değil. Sen yakın burada... Bunun anasıydı ben... Ben anasıyla, eşitirsen, ben hürmetsiz yeğlemeye olmaz. Ben anasıyla hemen gelin bir yerde okuyuplar. Özde anasından büyük ya gelin. Ha. Ben şimdi bu kaynatıya ne diyeceğim? Kaynat. Baba diyeceğim, emi diyeceğim, baba diyeceğim, ne de? Gülmeni şey danışmadı mı ben? Develi, bunlar nene de görüp ki gelin pis günde değil. Deyip ki toyu tezleştirin. Tezleştirin yoksa gelin öler. Ona bakmaz. Göre nenem manısın dediler okumayın. Bunlar beni beğenmiş. Gördü, indi. Ben gülüyorum. İndi yakın okumayasın da sırf gidesin. Yo, okuyacağım. Yo, niye okumayayım? Rühengiz o toyda okumasın, o bir abırçılık olan. Okuyacağım ama öz sözlerimle. Oku. Kanın kırılsın, çayın yere dökülsün. Sizin bağın meyvesi bizim bağa dökülsün. Baktan kredit alasan, faizlerde batasan. Ondan yemiş katasan, onu yiyip yatasan. Bahçemiz gül çiçekli, gülümüze kurban siz olun. Ay bahçemiz gül çiçekli, gülümüze kurban siz olun. Birimizin hatirine hamımıza kurban siz olun. Birimizin hatirine hamımıza kurban siz olun. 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 Başa sökülsün. Görün bura gelenler toya pul yazılmasın. Restoranın hesabı senin boynunda kalsın. Bahçamız gül çiçekli, gülümüze kurban siz olun. Bahçamız gül çiçekli, gülümüze kurban siz olun. Birimizin hatirine hamımıza kurban siz olun. Birimizin hatirine hamımıza kurban siz olun. Hamımıza kurban siz olun. Hamımıza kurban siz olun. Birimizin hatirine hamımıza kurban siz olun. Hamımıza kurban siz olun. Hamımıza kurban siz olun. Birimizin hatirine hamımıza kurban siz olun. Nere bu toy lazım değil. Sağ olun. Diyelim sizde bizde bir 10 dakika gözleyip peşim gayetti geldi. Olabilir hele kapının yerini tapmıyor. Bir tuş verin, bir tuş verin. Şimdi ben size ikinci monologumu demek istiyorum. İstiyorum hansında ki yine de kişiler olur. Yev içiller. Kadınlar o mecliste olmur. Neyse yığışırlar. Başlayırlar. Böyle sıravi tostlardan.
Ne bileyim, hava özü pıçıldayır, yevişmək havası. Ne bileyim, pırlığı da samar şey pıçıldayır. Ne bileyim, ayam ben. Neyse, yığışırlar. Məclisdə mütləq bir nəfər olur ki, hamıya deyir ki, qadanqzalım, sabah üç günüdür. Mütləq akşam saat 10'da nə olur olsun, durmalıyıq. Elə gecə saat 3'də məclisdə durmaq istəyən olarsa, həmən bax bu sözü deyən köpoğlu özü başlayır hamının qabağını kəsməyə. Bayaqdan dedi ki, saat 10'da dururuq, amma gecə saat 3'dü başlayır. Ki oğlum ya, ki oğlum ya, bunu da içək sonra durarız. Nəysə, başlayır yevişmək, leypey, sıravi sağlıqlar, ayan bayan. Birinci sağlıq mütləq məclisdə olan ən varlı adamın sağlığına. Pa, yaltaqlıq sağlıqları başlayır. Sən beləsən, sən oğulsan, sən kişisən, sən nə... ayıf da olmasın, rüşvət xorun mındarın biri deyir. Nətər tərif edirlər bunu. Tərifin biri bir qəpikdən. Sonra başlayırlar bunun uşaqlarının sağlığına. Balaların belə xoşbəxt olsun, balaların belə olsun, filan olsun. Sonra keçirlər bunun valideynlərinin sağlığına. Sonra hətta mən görmüşəm ki, bunun ölən valideynlərinin sağlığına da içirlər. Ölü beyi ölür. Deyir ki, Allah can sağlığı versin. Nəysə, və mütləq məclisdə bir nəfər ağlayan da tapılır. Güya canı yanır mına. Sənin atan yox, mənim atam ölü idi, səninki sağ qalıydı. Nəysə, bunun qoltuğunun altını qarpızlayırlar, biraz özündən belə genəlir. Sonra bu da, indi varlı adam da axı, bu məclisdə kimlənsə prikol tutmalıdır, kimisə dolamalıdır. Axtarır Terminator kimi birini tapır, bir zəifin, dilsiz ağısız. Başdır bunu kazmit eləmək. Ay, ay, sən belə, ay, sən hamı da gülür mənə, yalandan gülürlər, heç gülməli bir şeyiz danışmır. Nəysə, gecə saat 3-də, gecə saat 3-də bunlar başlayırlar uca ayıq sürücü çağırmağa. Hətta bizim bir dostumuz var, İlqar adına, deyə oturub burada. İlqar, dur ayağa, sən, qoy hamı sən əlqışlasın, nə olar? Xaç eləyirəm. Bax, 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 bu oğlan. Pasta vazat öl ha, bu doğrudan bu adam otur da ayıptı, utanmaz tomuz da durmuyor. Gece saat 3'te ayık sürücü çağırır. Oturup der biraz da otur indi durarız. Bakıp görür ki ayık sürücü rumkuya bakır ağzını marçıldadır. Onu da içirdiyip, babat yemek verip ona içizdirip, sen saat 4'te aparıp ayık sürücünü çürdü evine. Öz öz maşallah. Oradan da çıxıb qayıdıb gəlir. Da bilmirəm, öz evinə düşürdü. Kimin evinə düşürdü, onu bilmirəm. Sürücünün öz evinə. Və xanımlar və cənablar, gecə saat 3-də bunların fantaziyaları coşur. Deməli, başlayırlar müxtəlif zakazlar verməyə. Yumurta pomidor zakaz verirlər. Qaraş, oradan yumurta pomidor. Aya, yeməyə yeri yox deyil. Aşağı əyilsə, başının... Qulağının, gözünün, burnunun deşindən yemək dökülər. Ondan yaxşı olar ki, gözünə sürtsün. Yumurta, pomidor, qaqa. Yanına da xiyarı uzun-uzun doğruyursan, nə bilim, duzduyursan, üstünə nanə vırırsan. Nətər danışdım, ağzım sulandı. Tək mən də öyləm, mən görəm çox acıb buradan. Buradan çıxan kim biləm, gedib elə yumurta, pomidor zakaz verəsiniz. Sonra, qardaş, gecə sağ... Üçdə deyir ki, qaqa, bura gəl, oradan kalpasa qızardırsan. Üstünə qartof, üstündən də yumurta. Afisant deyir başlar, gedəndə, bura, bura, bura. Qaqa, kalpasa halal olsun, ha. Köpoğlun adamı, səhərdən 8 butulka vırdığın araq, bu sayılır. Amma kalpasa halal olmaz. Deyirsən, qaqa, bu nə məsələdir? Bəs, deyir, yox, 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 sən bilmirsən. Başlayır sana dindən sitatlar gətirməyə. Bir dəfə dini məclisdə olmuyor. Ha. Bilirsən, dində deyiblər ki, əgər yev içib özünü apara bilirsənsə halaldır. Yev içib özünü apara bilirsənsə, qaytarırsansa haramdır. Hədis danışır. Deyir Peyğəmbər Əleyhisselam yolla gedirmiş, görür ki, yeyirlər, içirlər. Deyir, nuş olsun. Dala qaydanda görür, dalaşırlar. Deyir, haram olsun. Özündən, özünə apırav, dini apıravdan ilər gətirir ki, təki içsin. Əlində də rumka, qaqam dini sağlıqlardan döşüyürək.
Bu gedən yerə Allah kömək olsun, dert bala getməsin. Allah bizi xoşbəxt eləsin. Allah bizim bu dostluğumuzu bizə çox görməsin. Hə, hələ bir belə bir şey görmüşəm. Sən də rumkanı qoy yerə, Allah kəsin günahına deyir, sonra tezdən götürür rumkanı. Və bilirsinizmi, ən maraqlısı nədir? Bunun istədiklərinin hamısını Allah Taala eləyir. Niyə? Çünki qiyamətin günündə Allah Taala deyəcək ki, bax, ey insan, sənin dediklərini mən elədim. Amma mənim dediklərimi sən eləmədin. Odur ki, içkidən, ziyanlı vərdişlərdən uzaq durun, Allah canınızı sağ eləsin. Sən də, bir də girsə düşdə, çağırma. Növbəti qonağımız kimdir? Hə, növbəti qonağımız çox məşhur bir insandır. Bizim toyumuzda qonaq olub. Mən dərdim ki, onun həyat yoldaşının hörmətinə görə onu bu saat Bakıda əksər toylara çağırırlar. Odur ki, alqışlarınızla deməyəcəm. Verin bu sıqını, qoy qonağımız gəlsin. Hoş geldin sen. Mikrofon. Ne yaxşı az sen köhne erinde kalmışsan bu neçə ildə? Ne yaxşı köhne erinde kalmışsan? Bəsdir, başa düşer. Neçə ildə bir yerdeki ayıbdır. Gürgen bala ne bir tane kişi tapmışam özüm için. Lili aha o. Lili aha o. Bu den Afrika'ya da bilərdim ben değil mi? O senlikdir. Ahi, selamun aleyküm. Ne tersen kaka? Yaxşı ol. Əxinlə yola gedə bilirsən mi? Deməli, şeyxin qohumudur. Haradasa 6 ildir bir yerdir. Dubayın şeyxi yox. Bəli də yox. Mən bir dənə bir şey başa düşdüm ki, mənim qardaşım. Yaxşı ki, mənə qardaşsan. Həyatda pul var, dövlət boş şeydir. Gərək aşk olsun. Aşk. Habibi. Sırazı görmüş. Habibi. Mahbuba. Görsən, sesi çıxdı. Məhbubə, deyirəm ki, sırazı görünür. Nə görünür, haram görünür. Görmürsən, necə, mən bağlı giyinmişəm. Onu demirəm. Deyirəm ki, sırazı görünür ki, sən bunun puluna, malına, varına, dövlətinə görə sevmirsən. Sən bunun boyuna, buxununa, qəddi qamətinə, gül cəmalına, intellektual səviyyəsinə vurulmuş. Maşallah. Bizdə belə bir adət var. Kişi tapanda girək beləsin tapasa. Qoy bunu tercümə eləyim buna. Cəm, hə, elə. Əhləm, oy, əndil hə əhləhi qiz, mihli əhə, un ə, dəxədi dündür ə, qi əmbadi. Mıçı. Valla mən o qədər danışmamışdım, amma sən nəsə uzun deyirin. Və mən sırazı başa düşdüm ki, əgər bunun başına sabah bir hadisə gəlsə, bunun pulu qutarıb küçələrdə qalsa, hətta cəhənnəm olub vətəninə getmək üçün pul tapa bilməsə, sən bunu inandırıram ki, atmazsan. Daha o qədər də yox. Daha o qədər də yox. Bunu tərcümə eləməyəsən. Maksimum bir ay gözərəm. Sonra... Başqasını keçirdərəm qarmağıma. Tərcümə edəmsən bunu? Yox, ayıbdır. Güclən, boşaltmaq istəyirsən məni? Yaş. Ayıbdır. Sən bunun nesəncə arvadsan? Nə? Üç, yox. Deməli, bunun beş arvadı var deyəsən də. Mən nə dəxli var? Əsas odur ki, aşqım mənləndir. Deməli, bunun arvadlarının öz funksiyası var. Deməli, biri yemək pişirir, biri həkimdir, biri dayədir, biri uşaqlara baxır, o bursun nəminim ev yığışdırır. Hə, onlar da maraqlanmır. Və sənin funksiyan nədir? Mən aptekəm. Aptek nədir? Əczanə. Demədimi, tərcümə elə, deyirəm, niyə apteksən? 7 gün 24 saat, 7 drop 24, yox, yoxdur, rəqs. Masaj, hər şey. Nə deyir? Qulluğumda hazıram, əhləm, səhləm. Başa düşdüm. Bu, sana yaxşı podarkalar eləyirmi? Kesən ad günündə sana, dən görüm, o nədir? Bu foto, toyun fotoğrafıdır. Elə bilin, fotoğa boy almışsan evini. Nədir, pul görürüm. Qara yeri görürsünüz.
Nədir, nədir pul çox alsınlar deyənə? Gəl, gəl. Hə, götürüb gül. Ah, şəkili nə boyda çıxardım. Axı. Hə, haram hoşun olsun. Yeri, yeri. Apar fayədə qoy camaz şəkildə. Kişi soyuldu, kişi soyuldu. Hə. Bunlar belədir də, bunlar belədir də. Birini pullu görməsinlər. Qonurlar üstlərinə. Keçən dəfə bəx, baxdım, sizin stolda bəyin atası özü qulluq eləyirdi. Bəli, bəli. Sən çox hörmətli kişidir. Gördüm ki, pul bastı cibinə, nə qədər verir? Yaxşı da, xırdaçılıq eləmə. Yeki kişisən. Nə qədər verir? Cib xərcliyi verdi, 4-5 min dollar verdi də. Mən nə deyirəm, bu əxinin qəlyanının közünü o kişiniyə özü şəxsən dəyişir. Bəli, hörmət edir, hörmət edir. Sana nə verir be? Keçən il ad günündə sağ bir futbol komandası vermişdik. Adı nə idi onun? Masajı. Az masajı yox, PSG. PSG, hə. Bu il nə verir sana? Bu il düz ictimai televiziyanın yanında Avant Park tikilir. Orada bir dənə apartmanı alıb mənim üçün. Yəni bir mərtəbəni alıb mənim üçün. Xoşuna gəldi? Həyatdır. Səndən fərqli olaraq ictimaiyə mən canlı baxıram belə. Neçə aldı? Xalatda dayanan belə. Deyirəm, Balaş müəllim, sabahınız xeyir, oran. Neçə aldı? 15 dəqiqə. Onu demirəm, yəni... 20 illik ipotekaya alacağım. 15 dəqiqəyə həllədim məsələni. Məhli ü in a. Həlal, həlal. Deməli, özü də ev remontdu. Mebel İtaliyadan gəlib. Hər səhər də mənə yatağa kofe gətirir. Kofe. Bəs sən ona hər səhər yataqda nə verirsən yeməyə, içməyə belə? Hər şey, hər şey. Doyandı, buğlama, haşlama, pörtləmə, sonra çağırtma, hər şey. Özü mənə əziyyət verib deyir ki, get mətbəxtən mənə salfet gətir. Elə əli yağlı-yağlı silir prostiniyə, dəmirin balış üzünə. Bax, eşq budur, eşq. Bəl. Aşq, məhəbbət, həbibi. Gördüm elə Oba. Sizin bəyərki eşqinizi gördüm elə o stolda oturanda. Nə olmuşdu ki? Neynədir ki yenə? Əllər... Yemək yerdi də, balam pulovu əllə yiyərlər də. Pulovu əllə yiyərlər, amma denən ki, Salişin salatı, Sezar salatını əllə yemirlər burada. Başa düşürsən. Xoşlayır da, əllərini də... Hara sürtdü ki, yenə süfrəyə? Yox. Pərdəyə? Yox. Afsanta sürtür də əllərini. Əşi, pulovu ver, şəkilini çəkdir. Sən də afsant ki, narahatçılıq eləmir. Kimdir? Bu toyun bəyidir də. Bu da səhərdən yanımızdan qırağa çəkilmir. Buna da 4-5 min verdik ki, həşdiyib. Neysə. Yaltaq olmaya. Axı, axı, əbəd, elhab, hadisə, ləhlə baxa. Sən zulüm çəkirsən. Biz bu viskini qaldırırıq. Beyimizin sağlığına. Sözü, aa, qaynanam zəng gəlir, gələ. Uzaqla, uzaqla. Aa, görsün ki, mən burada viski içirəm. Məni bundan it kimi qoyurlar. Ay, maskirovkaya bax. Məmi! Əhləm, səhləm! Mam, nə tərsən, mami? Gəlinin burda... Aisti, aisti, aisti. International, national, international. Yes? İşte, iç. Nə içməz, mən... Onu iç. Yer get, mən viski içmirəm. Yaxşı da, bax, sənsən. Mami, hello. International tradition. Bəli, bəli. Ice, drink ice tea. Drink ice tea sənin sağlığına. Burnunu yət görməz. Yaxşı da, burnunu da, qoy bilməsin. Ice tea, ice tea. Yes, mami, yes, mami. Drink ice tea. Break dance. Yes, mami, yes, mami. Bu neydi? Öldüm ağzına. Nə oynayım? Axıra kimi oyna, oyna, baxır, baxır. Ah, pul az vermişsən, pul az vermişsən. Saxla, sən də sırazı. Git, git, git. Bu nə be, mərfədə. Bay, bay, mami, bay. O da yaxşı qutardıq, sən Allah. Ah, bu bilsə ki, biz burada viski içirik. Xib, həsiri, əl-həmət dedi, viski, əmətləsə və. Haram, haram, haram. Haram, hə. Baxın, nə haramdır, nə haramdır. Mən stresdən çıxmalıyım. Mən stresdən çıxmalıyım. Əhləm, Mixail, sə stresi. Sə stresi dənsə. Yes. Hay. Saxla bunu. Bir dənə mənə çəkmiş, yüngülvari bir şey çarın. Oynayım da, toydu da. Nə olub bir gün? Hamı oynur, mən oynamayım. Thank you.
Qarabağın əməkdar artistləri. Rafael İskenderov və Coşkun Rəhimov. Qəşəng adlı konsertimizin sonuna gəlib çatdıq əziz dostlar. Təşəkkür edirik sizə bu qəşəng axşam üçün. Mart konsertlərimizdə gözləyirik hər birinizi. Bravo! Gözəl günlər qismətiniz olsun. Dərin təşəkkür hər birinizə. Bu axşamı möhtəşəm edən siz oldunuz. Üzünüzdən təbəssüm əski olmasın. Emre çox sağ olun. Biri Rafaelin, biri Coşkunun.